teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Var olun. Teşekkür ederim. Çok sağ olun. Her vaxtınız xeyir olsun. Bizim değerli tamaşaçılarımız, hoş geldiniz, sefa getirdiniz. Çok böyle dolu bir verilişimiz olacak. Dikkatiniz bizde olsun. Birçok meseleler hansı ki sizin için karanlık kalmıştı, benim için de karanlık idi. Bugün hamısına aydınlık getirilecek. Öyle bir xüsusi gün diye bugün. Ona göre dikkatiniz bizde olsun. Hoş gelmişsiniz değerli ekspertler. Var olasınız. Hemşe siz gelesiniz. Ve demek... Daha önemlidir. Çünkü benim aldığım yaxşı informasiya portalından etibarlı. Bugün sizin hörmətli qızınızın ad günüdür. Can, çok teşekkür ederim. Kurban olarak. Çok sağ olun. Var olasın. Allah köməyiniz olsun. Çok teşekkür ederim. Can. Lale kızımı təbrik ederim. Böyük kız olsun. Hoşbəxt olsun. Çok teşekkür ederim. Allah çok sağ olun. Təbrik var olasın. Allah bütün balaları saxlasın. Bütün evlatları saxlasın. Allah. Vətən üçün. Səminə xanım Rəcəbli bizim çok değerli, çok güzel müğənnimiz, istedadlı müğənnimiz. Gəlin Səminə xanım, hoş geldiniz. Alqışlayaq Səminəni. Çok sağ olun. Güzel bir ifa gəlsin Səminə xanımla. Ondan sonra da devam edəcək dostlar. Çok güzel, çok güzel ifaçıdır Səminə xanım. Çok sağ olun, teşekkür ederim. Ha, bir gün de pervane gelmeyeyim. Tamaşaçılar da. Pervane xəstələnib. Canım, otur pervane xanımın yerində. Səminə xanım pervane Yok, estağfurullah. Dedim otur, pervane. Ama güne pis başlama ya, məhəbbət də, maşallah. Tez sağal canım. Sensiz bura çok yerin görünür. Belə hesab edirəm ki, sən öz yerində çok gözəlsən. Ümumiyyətlə, hələ öz qabında, öz yerində çok gözəl olur. Bəli. Ona göre de pervaneye tezliklə sağalmağı arzulayıram. Tez sağal canım. Ama ki, bu virus, yaman virusdur ya. Bir yaman virusdur. Ay, ne güzel. Gəlin, niyə orada dayanmışsınız? Xoş gəlmişsiniz. Çox sağ olun. Sağ olun, var olasınız. Virusdan danışmışkən, mən sizi de o gözəl gününüzə dəvətliydim, ama o virus qoymadı ki, mən gəlim. Sabah biliyordunuz ki, təzədən gəlirim. Gündə qədər keçirsiniz, canınız sağ olsun. Evi yoxdur, ama əziyyət çekir sizə, qoymadı. Təbrik edirəm sizi. Utanıram, elə belə şeylərə görə mən abdül eləmirəm. Yox, inanın ki, mən bunu çox... Nədir ki bu belə, soruşma olma. Birini onu da deyirəm, bunu da deyirəm. Açıq görək, nədir? 300 gram. Şeydir, nədir onun adı? Sizi təbrik edin, bu gün hələ qızınızın ad günüdür. Hə, can. Çox teşəkkür edirəm. İnşallah onu toyunda iştirak edin. Allah sizin balalarınızı nəvələrini saxlasın. Ama açıq görək, nədir? Açıq görürsün. Nədir maralıdır, hə, görüm nədir? Bilirəm, bir nədir, ama ki, necə hazırlayıb var, onu bilmirəm. Elə gözəl bir kümlək ki, adam heç əri gəlmir, açsın. Risk edeyim, asma. Yaxşı şey olsa deyəcək, ver mənə də, nə olar? Qurban da ona, o nə deməkdir? O bizim əziz, dəyərli, bizim ekspertimizdir. İnanın ki, bu verişə, o qədər bu verişi sevirəm. O qatıda dayanan, bizi qarşılayanlardan tutmuş, kuyt arxasında oturan. Hamı elə onu deyir ki, burada atmosfer... Hamısınlar, dostlar, həkimlərimiz... Bir də kilo var ya, açır, açır, axdı kağızlar, hansı kilo? Bizim Cəbiş müəllimdə. Bizim Cəbiş müəllimdə, deyəsən. Açıram, açıram elə, ancaq şu. Oy, xalça. Biz də sizin sevdiyiniz şəkildir ki, Allah kömək elədir. Bravo. Ne güzel. Ay Allah. Ay Allah, bu üstünü örtünüz. Çok teşekkürler. Var Allah'ım, canım. Ne güzel, çok teşekkür ederim. Siz sağ olun. Allah hakkı, ben de sizin ad gününüzdə inşallah. Estağfurullah. Bunlar hamısı borcdur, hə ikram mənim. Sevgidir, yok, bunlar hamısı çok güzel, özde şəkilini çok güzeldi, hə. Çok güzel. Kamran dedi ki, çok Elbiz müəllim bu şəkili çok sevir, ona göre de düşünüyorum. Hayırlıca düzdür, çok güzel. Maladis. Çok zövkle hazırlayıblar. Güzel de, evet. Teşekkürler, çok güzel. Orijinal, belə bilirsiniz necə. Arxa fonu da özümüz belə seçdik ki, siz televiziya adamsınız. Televiziya adamım, hə. Şəkdir, çok sağ olun, var olasınız. Parı bağda, bağda saram bunu. İnşallah. Başımın üstündən. Hə, çok sağ olun. Demək... Neyse, bunu götürürüm mən. İkram bəyəm, nəsə demək istəyirdiniz, qurban sizə? Deyirəm, səni özündən gözəl yaradıblar. Hə, doğrudan, çok gözəl sözlərə görə təşəkkür edirəm, çok sağ olun. İkram məli, müşfiqdən sitat gətirdiniz. Elbiz, mən nəyi demək istəyirəm, o xanım da dedi, gözün aydın olsun, sənin ki bugün Lala xanımın doğum günüdür. Hə, can, can. Hə, eşq olsun. Çox teşekkür. Sən, hə. Sən
Çok teşekkür ederim canım. Var olasınız Aykram Bey. Çok sağ olun. Ömrünüz uzun olsun. Olsun da deyir həmişəki İkram baba, İkram baba, İkram baba, İkram baba. Hə, da onun xatirəli. İndi biz hazırlaşırıq. Bilsevdə xanım bilir. Hə. Ki hə, biz hazırlaşırıq ki bunu biz nə zaman istəyirsiniz gəlin. Heç bir problem yoxdur. Hə, indi biz hələ bəlkə. Maşallah. Gəl mənim nömrəm var da sizdə. Mənim nömrəm var da sizdə. Demək dostlar, bir 100 taxta olsun bir cinə bəxti. Bəli. Sağ olun. Amin. Allah sizin balalarınızı can sağlığı versin. Nəvələrinizi qorusun. Gəlmişlər Amar müəllim haqqında. Sən evlənənə qədər bütün tamaşaçılar, Elgiz sevərlər, bütün Azərbaycan xalqı maraqlanırdı ki, bu Elgiz Əkbər niyə evlənmir? Başı qarışmışdı işə. Hə, başı qarışmışdı. İndi bax, indiləri görürəm, bax. İndi öz işçilərimi görürəm, bax. Eyni həyatı indi onlar yaşayır, çox üzr istəyirəm. Amma düz eləmirlər. Məncə düz eləmirlər. Hər şeyin öz vaxtı var, zamanı var. Yox, indi baxır. Kimin, daha kimin vaxtı, nə vaxtı? Hərkəsin öz vaxtı, zamanı var. İndi elə adam var ki, sənin kimi özü ayaq üstə durmayıb, atası var, anası var filan. Amma sən... Bunlar dururlar, hamısı ayaq üstədirlər, işləyirlər, hamısı maşallah, maşallah. Sən, maşallah, sən bütün hamısını həyatda bu səviyyəni özün eləmsən. Cəmaat, o qədər mən hesab edirəm ki, qızlar vardı ki, gecə gündüz... Pirdə, zadda deyirlər ki, nə olaydı, Elgiz bizi alaydı. O, Rafael gəlir mənim oyunumu çıxardığında deyir ki, məndən ötürgü, indi mən deyirəm də. Qızlar deyir, hamısı yıxılırlar. Yox, sonra da deyir ki, yıxılırlar. Yox, ölürlər. Hamısı deyir, ölürlər məndən ötürgü. Nəsə, Allah insan bəxtini gözəl eləsin. Bəli, şükür bu günə, şükür. Allah bütün ailələrə saadət qismət eləsin, bütün balalara can sağlığı versin. Əslində, valideynlərin nədir arzusu? Odur da, hamı uşağın gələcəyi üçün çalışır, əlləşir, əziyyət çəkir. Uşağın bəhrəsini görəndə insan sevinir ki, hə, məsələn, cəmiyyətə mən də bir dəyərli, bir qiyməti olan, ağlı olan, düşüncəsi olan, savadı olan, dünya görüşü olan bir vətəndaş bəxş elədim. Bəli. Hamının arzusu budur. Bəli, elədim. Amma çox təəssüflər olsun ki, görürsən ki, nə qədər çalışırsan, təhsil də verirsən, nə edirsən, Sən deyən olmur da. Hə, ona görə Allah elə evlatlardan qorusun. Allah o günlərdən göstərir. Nə deyim, valla. Mən bu sözü deməliyəm, çünki sizin verilişdə mənim yubileyimdə iştirak edin nəvəm Elvin. Onun da bugün məhz ad günü sənin nəvəm sözünlə bir yerdə. Təbrik, adı nədir? Adı nədir? Elvin, Elvin. Adı, adı. Elvin, Elvin. Elvin, təbrik edirik səni. Elvin, böyük oğlan olasan. Böyük oğlan olasan. Çox gözəl, istedadlı baladır. Anonslar gətirsin ekranları. Demək, xəbərlərdən biri ondan ibarətdir ki, xoş xəbərimiz də var, yaxşı olmayan xəbər var, deyib birinci yaxşıdan başlayaq. Yaxşı olan xəbər ondan ibarətdir ki, bu oğlan hansı ki, balaca vaxtı qısa danışıram, onu biz dəqiq bilmirik, valideynləri verib, yoxsa oğruyublar, qaraşar oğradılar, 4 yaşa olanda istismar edirdilər, qışda ayaq yayın, başa çıx, onu həyatda saxlayırdılar, incidirdilər, şiddət göstərirdilər, qonşular zəng elədilər. Nigar anaya, Nigar ana da zəng elədi hökumətə, polisə. Bir saatdan sonra o qadının əlindən, o uşağı diləndirən qadının əlindən uşağı aldılar, gətirdilər, Nigar ananın himayəsinə verdilər. 6 aydan sonra bir ailə gəldi və bu oğlanı evladlığa götürdü. Həddi buluq yaşına çatana qədər gözəl o ailədə yaşayırdı bu oğlan. Gəl sən, gəl. Yaşayırdı Ümid, orada otur, maşallah. Hə, demək, yaşayırdı, yaxşı idi hər şey, yas mərasimi düşür, Ümid də çox ərköv böyüdürlər onu. O götürdü, ailə hansı ki, ana olub xanım, bəyəfəndi, ata olub buna. Bir qulyabanı, bir mürdəşir üzünü yumuş, ifritə sifət, hələ qadınları ancaq hələ adlandırmaq lazımdır. O yaslara zədə başlarını bağlayıb gəlib otururlar bir küncdə. Həmən, gəl yaxınlaşın ki, dur buranı tərk elə. Bax, sən bu ölüyünü tanıyırsan, bu ölüyünə sən ömründə oturub bir stəkən çay içmirsən, heç ümumiyyətlə bunun adını bilirsən, yox. Nəyə gəlm oturmursan burada, başını bağlayıb, hə? Nə sorğu-suallar tutursan burada cəmatı, nə istəyirsən? Ay, ifritə. Demək, bu ifritələrdən biri gəlir yasa,
öyrəndik ki bunu... Hə? 12-ci əsrdə Nizami Gəncəvinin böyük ustadın Sultan Səncər və Qarı. Bəli. Bəli. Də, orada o qarı elə belə düşünülməyib. Çünki 12-ci əsrdə yox, tapdaq ki 6-cı əsrdə, 5-ci. Bütün dünyada, ümumiyyətlə təkcə şərqdə yox. Mütləq o qarılar var. Var. Var və onlar bu insanları yavaşca doluyurlar. Bax belə. Ha. Niyə? Onların işi ara vurmaqdır. O çünki ara vurmaq üçün də o bahanə axtarmırlar. Sözün əsr səviyyəsində həyatın dibinə kökürlər. Ha. Çünki o dibə çökəndə adi maşına benzin vuranda deyirsən ki, ay oğul, bir ilə vur, xayiş edirəm, eşitmir, iki ilə vur, eşitmir, üç ilə vuranda bedir nəyi bütün alışqanına tutmuş, hamısını qurdalayıb, neynir, saxtalaşdırır və məhv edir. Əlbəttə. O qarılar da, Sultan Səncərin qarısı da küpə girən qarın olur. Bəli. Küpə girən qarı hər şeydə öyle, qarı adi yeriyir, qarın üstündə yeri qarı, amma o küpə girir. O küpə girmək də hər adamın işi dör. Amma çoxdur küpə girən. Çox Nəsə, sözüm, çox gözəl nümunələr gətirərəm, amma ət büyünlük bəsdir. Bu uşaq eşidə-eşidə qaydı ki, az yanındakindən qadına deyir ki, elə o da onun tayı olub ki, bu filan ailənin götürdüyü budur, evlad elədiyi budur, bildim-ilkidim, eşidilir, uşaq eşidilir də. Bu da eşidir bunu. Eşidir və o gündən, bu gündən, necə yandı, mənim ailəm deyil, bunlar mənim valideynlərim deyil, bir gün bu bir yaramazlıq eləyir. Ata çağırır bunu ki, sən bunu niyə eləmirsən? Qadir ki, indi mənim üstümə qayıdırsan, mən sənin uşağını deyiləm də ona görə. Ataya deyir bunu. Ondan sonra başlayır, yəni özü dedir, harınlayır. Əslində düz eləmir. O gələ biləndən sonra 5 qat yapışardı onların. Bütün həyatını bu məhv eləyib, o hərəkətini. Və ondan sonra bunlar da görürlər ki, əmələ gəlmir, bu mümkün deyil də bundan bir evdə qalmaq, oyun çıxardır. Nəsə, deyirlər ki, gəl üzüsünü uzaqlaşaq. Sən bu yaşa qədər çatdırmışıq, əlimin çörəyə çatdırmışıq, valla, get, get özümü, bəyənmirsən bizi, get. Nəsə, sonra bunun başına nələr gəlir, nələr olur, nələr olur. Bu ailə demək, sizə bir xoş xəbərim var, bunu demək istəyirəm də, xəbərim budur ki, ailə buradadır. Hə, nə gözəl. Gəliblər bura, sadəcə nə məqsədlə gəliblər, niyə gəliblər? Aldılar. Anar müəllim o küpə girən qara ilə bağlı məsələ tamam fərqli bir şeydir. Burada niyə onu misal gətirdi, mənim başım çıxmır. Doktor, gəlin, doktor, amma, xoş gəldiniz, gəl dəyləşin. Amma hər kəs yaddan çıxarmın öz taleyini, hələ də olmamışdan çox-çox əvvəl onun taleyi yazılır, kodlaşdırılır. Ana bətnində olanda ata ilə gəlir, verilir ona. Hər kəs öz taleyini yaşayır. Hər kəs. Məsələn, Ümid, başım çıxmadı, sən necə yəni, nə olsun, səni doğan səni atıb gedib. Mənim doğan arvad Yava arvad ola bilər, üzr istəyirəm, gəzəyən ola bilər və s. və ilə axır. Bu o demək deyil ki, bioloji bizi kimsə dünyaya gətiribsə, əvvəl axır biz gəlməliydiksə bu dünyaya kimsə bizi gətirəcəkdi. İndi heç anaya da ehtiyac yoxdur, indi həkimlərin sözünü deyim. Anaya da ehtiyac yoxdur, indi xüsusi proqramlar işlənir ki, necə ki 6 aylıq, 5 aylıq uşaqları aparata qoyurlar, onları yetkin uşaq edirlər. Xüsusi aparatlar olacaq, aparatlar bizi dünyaya gətirəcək. Sözümün canı neydi? Yenə başladı. Sözümün canı neydi? Aparat ulumu genel olaraq. Olacaq. Cəmal xalq ələ gedir, ailə qurur. Aparat neyə dünyaya gətirir? Mən görməsəm də siz onu görəcəksiniz. O aparat o ailə onlar üçündür ki, onlar ümumiyyətlə istəmirlər uşaq dünyaya gətirmək. İndi Fransada o tendensiyadır, bilirsiniz. Bu dəqiqə təmiz Fransa. Mən misal üçün gətirdim. 10 ildən sonra əldən göstərəcək. Olan o çox milli uzaq xüsusiyyətlərindən irəli gələn bir şeydir. Bu millət xoş deyil, iç saxlasın, pişik saxlasın, insan evləni. Hörmətli Elgiz bəy, sözünüz canım var. Amma bunu Azərbaycanlılar şamil etmək olar. Azərbaycan dünyanın bir hissəsidir. Dünyada olan hər bir şey Azərbaycana gəlir. Amma Ümid, əziz dostum, sən bir ailəyə düşmüşsən. Ailə ilə heç bir qan qohumluğun yox. Səni gətiriblər, 1000 nəfər adam desin, pisdir ailə. Başa düşürəm, sənin yetkinlik vaxtın olub, öz uşaqlarımız da belədir də, indi səndə balaca da Allah saxlasın. Yetkinlik olanda deyirsən, eləmə, eləyir. O, bu hadisədən sonra o bir hadisə gələcək, inanmır və onun başına dəyəndən sonra gəldi ki, ata bağışlar. Bu mövzu başqa mövzu deyək. Ümid, ümidin səfi. Əzizim, dünən burada söhbət oldu. Uzun sözün qısası, deyir mus-mus deyincə Mustafasını denən. Uzun sözün qısası, burada məsləhət oldu, bütün ekspertlərdə, hamıda məsləhət bunu elədilər ki, ümumiyyətlə uşaqlardan gizlətmək olmaz. Nümunələr göstərdilər, 90%-i belə olur. Biləndən sonra, həddi bulğa çatandan sonra ki, bunun ata-anası bunlar deyil, bu uşaqlar dəliyə dönürlər. Bunlar psixoloji travma yaşayırlar. Bunlar başlayırlar axtarış eləmək. Xüsusilə də başlayırlar xəyallar qurmaq ki, mənim atam belə idi, anam belə ola bilərdi.
atam mənə baş belə münasibət göstərərdi. Sonra gedib ata anasını tapanda, onların o vəziyyətini görəndə bu onlar üçün ikinci travma. Bəziləri var ki, bax Roza Zərgərli danışdı. Bax Roza bir nəfər götürmüşdü. Sonra geldi, kaçtı, getdi. Ne oldu? Sonra geldi, dizi sürdü ki, gelin. Başımı taşa dönmüşsün, beni kabul edin. Sözümü o da böyle yerlerdi, kabul edin. Sözümü qutarım, Mustafa. Ha, buyurun, dedim. Mustafası budur. Sadece uşağa demək olmaz ki, hə, sən bizden götürmək uşaqsan, sənin atanan başqadır. Onun için, yolları var onun. Bəli, bir üç ay uşaqla işləyirlər. Yavaş yavaş başa sağlar, anamədi, bioloji anadır, sən və ilahi sonra bəli, gələcək, atanan gələcək. İstənilən halda, bax, mən orada görürəm ki, deyir ki, sevgisini də itirib, düzdür mü? Atana itirib, sevgi itirib, ikinci ailəni itirib, ümid, səhvləri... Sevgilisi də şeydə, motosiklet qəzası keçirdi, kız da elə öldü. Yəni, sözümün canı neydi? Ümumiyyətlə, söhbət səndən gedir deyənə sən özümüddür deyirəm. Bizim başımıza nə gəlirsə, öz ucbatımızdan gəlir. Biz bunu qəbul eləməliyik və sınmamalıyıq. Bununla mübarizə aparmaq lazımdır ki, niyə bu belə oldu və necə olmalıydı ki, yaxşı olsun. Sözümün canı. Sınmamalıyım deyəndə çox özür istəyirəm. Tabii ki, aparatdan doğulub, filan kəsdən doğulub, Merkuridən doğulub, insandan doğulub. Mən o canlı və cansızı tanımaq istəyirəm və bilmək istəyirəm ki, mənim üçün əziz kimdir, doğma kimdir, ögey kimdir. Ata-anasını axtarır. Bəli. 100 il lazım el ona. 100 il ata-anasını axtarır. 100 il onun şahin rəhtarına. 100 il onun ata-anasını axtarır. Tapı, Elgiz mən bu adamda... Axtarma oğlum. Ay tapı. Benim ata-anasını axtarır. Elgiz qutardır. Onlar da buna... Onun üçün keçmiş olmasın. Bəli, olmamalıdır. O uşağı... Öyrətdilər, uşaqlar öyrətdilər. Hansı uşaqlar? Yasta deyim, ne bileyim, deyemek. Yasta kadın deyim o heç. O eşittirim ona. Qonşum da uşağın deyim, iftar yardımcı deyemirik. O kadın da bəlkə indi yaydı, həyatı da yaydı, hamıya yaydı, yaxşı başa düşdük bunu. Siz sonra, bu sizi niyə məhkəməyə verib ki sonra? Dedi çıxır, çıxardım üstümüzdə. Bəs bunu virüsdə valideyn çıxdı, valideyn götdü getdi. Yalandan, güya bu valideynidir. Hə, bəs götdü getdi. Mən 6 ay məhkəmələrdə qaldım, vermirdim uşağı. Ağırdı, nicar özü bilirdi. Ay Allah, gözünüzün başınıza nələr gəlib. Nicar özü bilirdi, marifət deyirdi, sən az vəkil kimi danışsan. Deyirdim, yox, qalacaq aradı bu, valla qalacaq aradı. Anlı olsun, mən ona dedim. Ay Allah. Bu da düşdü üstümüzdəki tezmək. Siz cavab verdiniz, gəldiniz, iştirak elədiniz həmin müzakirələrdə. Hə, çıxmadınız. İndi qulaq, başa düşdüm, anladım. İndi mən sizə, daha indi onlar da hamısı istəyiblər, yaxşı olsun. Ay, çox təəssüf eləyirəm. Yaxşı, bu tutaq ki, sizdən ayrıldı, bu qaçdı. Bu sonra hara getdi? Qaçmadı, bu getdi, bu həmin valideyn götdü getdi. Həmin valideynlərin yanında. Sənət nəşubundan götdü getdi. Və sonra bunu onlar niyə qovdular? Başım düşmədim, bəs onun üçün bilmədim. Sizin bundan başqa evladınız var? Bir dənə budur. Ədəkən təzdən qayıtsın, gəlsin də. Yox, bir də qaynımın oğlu bundan qabaq gəldi. Bizi Estoriyədə bizim dayanıq. Ay Allah. Nəyəsə oldu aramızda, apardım, mən onu verdim, gəldim. Sonra el oldu, həmən uşağı yenə mən evləndirdim, özü bilir. Ona ev də verdim, onu ayırdım ki, bu uşağa bir kəlimə deyilməsin də. Bir kəlimə, uşaq nəyəsə... Özü deyir də, təriflir sizi, deyir, mənə necə baxırdılar. O qədər, bizə nəsə deyir. Nələr almışsan ona, nələr... O kopya, kopya bizim uşaqlarda, kopya. Mən çox yerləri gəzdim, uşaq axtarmaq üçün. Bu uşağı gördüm, elə bir kopya bizim qaraç uşaqlarımız kimi. Gətirəndə hamı dedim, hamı bildi ki, deyir, nə bunu elə bir... Mən bunu elə götürmüşdüm ki, parkda güya sənə uğrayıblar bizim əlimizdən. Hə, hələ demişdin. Parka getmək bizim yoxdur. Hə, hələ demişdin onu. Hə, onu elə, onu apardım, lap anamın qəbrinin üstəki, deyir, nə anam, bax, sənin dərdindən öldü. Ay Allah. Allah haqqında, elə quraşdım, tayar xeyn ol, mənə axın taftı. O qədər yaxşı. Özü də oxşuyur, ey sənə. Hə, bu oxşuyur, de, sağa deyirəm ki, sənə də oxşuyur, özü də. Qardaşım, onun mən bilinçini və məktəbə qoyanda, inanırsam, 35 il litri yoxdur dedi ki, mən tarix boyu bilinçə verdi belə uşaq məktəbə qoyanı görürəm. Video ilə, açıqla, qonaqla. İndi yaxşı, bunun ağlı başına gəlib, başı daşdan daşa dəyib, o adam da bunu saymır. Bunu olarmı ki, siz təzdən qəbul eləyəsiniz bunu? O qədər qəlbi sınıf, hə, onun? Bütün qohum əqrəbənə gəlir. Gələ də nəzarət üstündədir. Ay, Ümit, gəl bura, qoy gəlsin bura. Ümit, qoy gəlsin bura, qoy üzr xalq eləsin. Bir yalvar yaxşı eləsin. Niyə? Çoxra el gizim əlim.
Havaq barışmaq istəyəndə. Sənin əlinlə məhkəməndə, sənə başda keçirəcəyik. Başda oladım hə. Ay ümid. Ay ümid. Hə. Yox, bu heylə uşaq deyil. Bax inanırsan. Çox belə ay Allah. Ağıllı. Ha inanırsan gidənə nə? Ay Allah, ay Allah. Belə insanlara, belə ataya, ataya, belə anaya eşq olsun. Allah ömür versin sizə. Bax, vallahi elən indi evlənmişdə, arvad da vardı, uşaq da var idi, gölən ailəsi də vardı. Sən kimi qaynanası vardı, gəldin, qaynatası olacaqdı sən ki. İnsan Allah ağlını almasın əlindən. Allah sağlıq eləsin, ömür versin sizə, belə bizə bu uşağa görə. Bunu elə sənin verilişində də gətirib bir qız taparıq buna. Buna biz də kömək eləyəcəyik. Elə. O qədər ödəyəcəyik. Amma sizin yaxını bıraxmayacaqsınız buna. Hə? Ya, qəlbiniz sındı onunla. Bilmək olmaz da. Qoxum əqrəbə də ana indi. Həyatdır, vəkil edilmək indi. Rayonda. O bir oğlan ki, qardaşımın oğlu. O sizdən indi. Yox, ayrıdır, yox. Hə, qaynımın oğlu. Ayrı olur. Evləndirdiniz onu. Hə, onu evləndirdim, Evləndirmişəm onu da. Uşaq buna heç nə deyə bilməz. Yox, heç nə deyəcək uşaq buna? Yox, yox. Ay, ümid, indi xəcalət çəkirsən, belə. Bu qədər sənə yaxşılıq eləmir. Çox sağ olun ki, belə bir şey layihə əl atmışsınız. Bəli, çox peşmanam, həddindən artıq. Peşmansan? Dəhşət. Yəni sən həyatını nə gündü gördünsə, bunların evində gördün, bu kişinin evində. Bunun çörəyini yerində gördün, evində gördün, insanlıq gördün, mərhəmət gördün. Çox böyük səhvə yol vermişsən. İnsana kənardan deyir, gəl-gəl deyən çox olur yetimə. Amma yadında saxlayıb ola, çörək verən az olur. O adamlar ki, Allah bilir səni, özdür, mən sənə bir söz deyim, o adamlar ki, gəlib bunu götürüblər, ki, bizim uşaqdır. Nə deyil, testi keçiriblər, nə heç nə. Allah bilir onların nə məqsədi olub ki, bunu alsınlar sizin əlinizdən. Yoxdular, ortalarda yoxdular. Haradılar onlar? Bu dəvə Bilqəytə qalıb, kişi rəhmətə getdi. Kişi rəhmətə getdi. İndi isə Bilqəytə qalır. Xeyr aparmır, heç bir vaxt. Ha. İndi deyərim yenə falan, hər nə olub üstünə keçir. Üstünə gecəyə qədər hər şey başından silin. Yenə ürəyimiz ağrıyır. Köməkli eləyin indi madar, köməkli eləyin. Bizim uşağın həyatını yəfər olsun. Bizim ona oğul kimi gördük. Ha. Nəsə, Allah sizə can sağlığı versin, ömrünüz uzun olsun, çox şad olduq. Siz nümunəvi bir ailəsiz. Bax, siz Allah göstəricisiniz, siz dəyərsiniz. Hansı rayondasınız? Cabral rayonu. Hə, ay Allah, Cabral rayonu necə gözəl insanlar yetişdir. Orada evlər tikilirdi, bizə də növbə deyək. Neçənci ailəsiz ki, mən tanıyıram orada, mənim müəllimimdə olub Cabraildən. İnformatika dərsi deyirdi bizə. O necə gözəl insan idi o, ay Allah. Necə ziyalı, necə belə vətən sevər, millət sevər. Allah can sağlığı versin, çox şad olduq. Sən sevin ki, sənin belə ailən olub, belə insanlar sənə sahib çıxıb, Allah haqqı. Heç bu dəqiqə öz doğma evladından heç belə münasibət göstərilmir, bəzi ailələr tərəfindən. Elə atalar var, öz doğma uşağını deyir, get, sən ki, sən. Mən elə saxlamışam, dəyxan. Deyir, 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 danışır, hamısını danışır. Bir kəlməsi ki, olmayıb, nə deyib onu eləmişəm, nə deyib onu eləmişəm. Yaxşı. O məhlədə, hər toya gedəndə ona bir kostüm almışam, hər toya gedəndə. İkinci kostümuna qeydiməmişəm. Vay, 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 vay. Görüb eləyərlər, qoy, deməsinlər ki, belə qonum-qonusu birdən dəyər ki, bu uşaq niyə beçafdı? Səşin, onu beçaf olmamaq üçün deyəndə, onu həm məsəl. Siz nə sənə sahibisiniz? Mən... İndi burada, o rayonda başqa sənətdir. Burada denilən hələ bir mağazam olub. Hə, Allah bir yaxşı. Mağazın işlətdir. Bu gedəndən sonra, bütün mən də özüm başa çıxdım denə, mən də başım pozuldu. Hər şeyə nifrət elədim. Ay Allah! Mağazıya da dağıtdılar, çöktülər, heç qulağıma da girmədi. Axıda depressiyaya düşdünüz. Bağladım, bağladım, dedim, nə olur olsun. Bax, sən belə danışırsan, mən çox qorxuram ki, ümiddən mənim zəhləm gedəm. Məndə də belə bir xasiyyət var. Kimə ki, qəlbim, ürəyim yanmadı ya. O, elə deyil. Artıq o, bax, artıq ona qarşı məndə bir sən nə yaranır. Ya, bu qədər yəni sən etinasız olasan, sən nə qədər acımasız olasan ki, bu yazıq ailəni sən belə bir duruma gətirəsən, kişi görünə günə. Bir dəqiqə maqulaq al. Çox pis oluram. Bu uşağın 17 yaşında çox pis vaxt. Aşağı 17 yaşında insan, mən sizə bir söz deyim. Ağıl zadı da, başına yerləşən şey. Qədimdə, keçmişdə 13 yaşında taxta çıxırdılar, bilirsiniz də? Bilirəm, bilirəm. Dövlət idarə edirdilər. 17 yaş az yaş deyil. Əşin nə isə də?
Oldu da, indi oldu, bir iş oldu. Da, bu iş. İndi hamı elə deyir ki, mən mam deyə çıxmaqdayım. Hamı deyir çıxmaqdayım, yallah istəyirsən. Başı niyə damğa deyəm? O elə bir şeydi ki deyən, depressiya elə bir şeydi, düşdün. Bilirəm, əlbəttə, hə. İndi mən bilirəm ki, deyən onu deməyinə baxma, qonum-qonşu uşaqlar da buna çox təcrid eləyib. Baskı elədilər. Baskı eləyib, deyən, hə, belədir, elədir. Sonra eşitdin sən bunları? Hamısı da, yavaş-yavaş gedəndən sonra çıxır da bu söhbətlər, hamısı belədir. Hə, indi olur da, uşaqdır. Özə belə ağıllı, tərbiyəli uşaq, tərbiyəli uşaq. Çox belə, baxma ki, məktəb oxumayım, amma savadlı danışır çox. Məktəb oxumadı da, oxumadı. Məsələn, demir, amma nə qəd elədim, oxumadı. İndi yaxşı, bunun vəziyyəti yaxşı deyil. Bunu sizin evinizi təzdən qayıdıb gəlməyə namayın olur ki, belə tərbiyəlidir. Yox, yox, yox. Sən Allah. Mümkün olan bir şeydir. Mümkün olan şeydir, yəni. Mümkün olan şeydir. Gör nə qədər yandırır bey sizi. Məni yandırmaq söhbətdir. Qonum, əqrəbə, bizdə tayfa ilə tayfadır ki, olmur da başa düşdüyün. Onlar etiraz eləyərlər ki, etiraz eləyərlər. Qınağa düşmüşdür. Başa düşdüyün, qınağa düşmüşdür. Doğru da, məsləhət eləyəsiniz ki. Qabaqsan, amma adımdan çıxmamışsın. Siz qohum əqrəbəyə nə qədər bağlı insanlarsınız. Bir insan. Qohum buna necə qarışa bilər? Biz hələ bir-birimizə pis olmamışıq. Sabah sənin evində çörək olmayanda qohumun bir şey eləyəcək sənə ki, evində çörək yoxdur və yaxud da nəsə. Bəs sənə üçün deyirəm də, yalan. Elgiz, qadan alım, genə mənə çox istəyir. Allah ömrü uzun eləsin. Sən kim bu uşaq? Köməkli elə buna. Yaxına çəksən, qurban olun. Köməkli elə bu. O bizə bəsdir. Allah qoysa toyundadır, gəlib. İştirak eləyəcəm, nə olsun, elimizdə nə gəlir? Olduq, Allah sizi var eləsin, çox şad olduq, ömrünüz uzun olsun, çox sağ olun. Çox təşəkkür eləyirik, var olasın, sağ olun. Çox məmnun oldum tanış olmağımıza, çox sağ olun. Hacan, gəl, veriliş başladı. Hə, baxın, Allah köməyin olsun, çox sağ olun. Nə elədim? Gördünüz ki, on anasını atasını gəlsin almışlar, anasını atasını. Anaya, ataya, belə dəyərli insanlar, belə gözəl insanlar, Allahım. Deyirəm ki, indi də ayağını vermirik ki, deyirəm ki, mənim acığım tutur bundan, bu elədiklərindən dolayı. Qadın yazıq, kişi necə az qala yalvarlar, yox, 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 sən onu deyir, çox istə, belədir, yaxşı uşaqdır. Amma nə sirdirsə, demədir amma, yox. Yox ki, onu biz evə apara bilmərik. Öz də demir. Öz də demir. Evə apara bilmərik. Yox, yox, yox. Və niyə aparsınlar? Hə? Niyə aparsınlar? Orada təəccüblü nə var ki? Onu evə qoyulası adam deyil. Bu, o boyda gözəlliyi qiymətləndirə bilməyibdir bu. Qulağı söndür. Qiymətləndirə bilməyib onu, o xalqın zəhmətini. Təzdəndən bunu evə bıraxmaq olar. Və niyə bıraxsınlar? Bu, ona layiq deyil axı. Elə düşünürsün. Xalqın bütün ümidini məhv eləyibdir. Bəs peşman olub axı Kiram əllə. Amma qətiyyən. Həm də axı o döyü, xalq döyü, xalq başqa şeydir. Bu, ikinci atasının, anasının qəlbini o qədər qırıb ki, görürsənmi, neçə illə yaşadığı bir ömrü və siz yad bir adam kimi, aparıcı kimi xarici etsən, bəlkə oldu da bir səhv edib və sonradan özün dediyi və tez düzəliş verdin ki, hətta sənin yaşında, sənin yaşından da az olan 14 yaşlı Şah İsmail Xətai taxta çıxdı. Bax, bunu da xatırlayacağım. Bu insanlar bilirsən, Musa Yaqubun dediyi bir söz var. Deyir ki, sən indi ürəyin aramdır,
nə bilim mən böyük ürək sahibisən. Amma deyə sən bütün o keçmişdə o qədər bədbəxtçiliklər törətmisən ki, indi sənin bağışlamağa, bağışlanmaq üçün də bir salam verməyə yer qoymamışsan. Söhbət bundan gedir. Bəli, mən də olsaydım o kişinin yerinə, bütün elədiklərimə heyfsim gələrdi. Çünki siz orada işlətdiniz. Hətta doğma oğula göstərmədi, bütün qayğını göstərmədi. Hmm. Düz deyə yox. Bunlar yanıb tör. O deyirdi, qurban olun, siz ona yaxşı baxın. Bu istəyir ki, bilir ki, bunun axırı saf deyil. Bax, bu uşağın. Onların qədrini bilməyən, sabah heç kim qədrini bilməyəcək. Ona görə deyək ki, Elgiz mənim, xahiş edirəm, onu qoru. Çox kəskin fikir. Amma ümid, bu bir nöqtə idi. Bu nöqtə həm də başlanğıcdır. Sən indi həyatda böyük uğurlar qazansan, sən tanınsan, özü də bildiyim qədər də şeir yazır. Sən nələrsə əldə eləsən, təzədən o ailəyə qayıtsan, o ata-ana səni elə qəbul eləyəcək. Və sən təzədən ora qayıtmalısan, uğur qazanandan sonra ümidləri məhv etməməlisən. Sən sübut eləməlisən bizə, cəmiyyətə, axsaqqallara, səni qınayanlara, birinci mən başladım səni qınaya. Səni o ata-anana, hətta fizioloji dünyaya gətirən anaya, ataya da sübut eləməlisən ki, sən varsan. Valla mən nə üçün deyirəm, Elgiz? Bütün dünyanın tanınmış adamların, əksər adamların baxsa sən gündədirlər. Hamısı kritik ailələrdə çıxanlardır. İndi istehsal etdilər və bizim istifadə etdiyimiz bir texniki. Məsəl ki, kim? Adım çəkən mən reklam. Niyə çəkən? Niyə çəkən? Sizin cibindəki o mavi telefon var, ya smartfon. Bir də qulaq asın, bir bax. Gəl bir danışaq. Onu istehsal edən. Bir, izotopiya danışır. Nə bağışlamak kimsə kimlə? Demək lazım, kim kanka? Qəsib qazanacaq. Kim? Kim? Dedim də sizin işlətdiyiniz o bahalı telefon var, ha smartfon. Onu istehsal edən, adını çək. Görsən. Amma ümid. Bu, səni çox vuracaq, səni çox tənqid eləyəcək. Yadaş, sənə deyək ki, sənin smartfon, burdan söz danışırsan, biz oturub çayxanada, çayxanın divarlarında... Niyə sündürürsünüz onu? Sizə kim haq verib? Sən bugündən sizə kim haq verib onu sündürəsiniz? Yaxşılıq eləyə bilməzsən. Yadaş, sizə kim haq verib? Ata-anasını göstərmək yaxşılıqlar. Sizə kim haq verib? O adam görüb. Siz nə bilirsiniz? Ata-ana bəlkə... Uğur da qazanacaq, baxarsınız. Buyurun. Başa düşürəm. Elə bir kəhər şahidə də. İkinci valideynlər ümidi öz doğma övladları kimi götürüblər, böyüdü, saxlayıblar. Birinci ən böyük səhvləri təhsil verməyiblər. Yəni uşağı bu qədər ərkəsən böyüdüb, hə mənim şirin götürdüyüm övladımdır, əzizimdir, doğmamdır, nə olsun? Bütün övladlar valideynlər üçün doğmadır. Amma birinci olan ən böyük səhvi olan təhsilsiz böyütməkdir. Bu bir. İkincisi, əgər hər birimizin övladı var, şükür Allahın, biz də kimisə övladıyıq. Bir doğma ata ana öz övladının bir səhvinə görə bəzən atırmı çölə onu? Deyil, elə deyil. Dəfələrlə olur ki, övladlar... Biz bilmirik də söhbət hansı. Dəfələrlə olur ki, məsələn, ailələrdə burada müzakirələrdə görür ki, uşaq, oğlu, evvel qızı bir dəfə səhv elədi, iki dəfə səhv elədi, üç dəfə, beş dəfə. Yenə valideyn onu öz qucağına alır, bağışdır. Bax, öcəyli burada özünü göstər bir daha. Yəni, öcəyli bu da. Niyə ikinci dəfə şans verilməsin ki, uşağa? Səhv eləyib, tamam, başa düşürür. Deyiblər ki, gün, ay, tarix uyğun gəlir. Nəsə götürüb bunu aparıblar, ondan sonra bunları tapandan sonra bu birisi mənəvi ailəsinə başlayıb təpi yatmağa. Yan çevirir. Bəli, başlayıb bunları müəyyən məqamda incitməyə, olan xətinə dəyən sözlər deməyə, olan qəlbini ağrıdacaq sözlər deməyə. Bunlar o qədər üzülüb ki, kişi deyir ki, mən onu qəbul etsəm, qol məqrəbə gəlir mənə. Divan tutarlar ki, sən nə olanları bilmirəm. Səhvi orada eləyir. Məncə... Sadəcə, necə deyim sizə, bu götürülən ailə məni gəlb deyəndə ki, sənin ananam, atanam, onlar məni evə getdiyimdə, elə bir fevran 20-si getdim, fevran 24-i isə məni atdılar darıxanaya. Həmin ailə? İmtina eləmək istəmir. Bu ailə? Bu yox. Yox, məni götür. Öz ailəsi. Mən imtina eləmək istəmir. Dedim, hal-hazırda DNK verək, demsən, mən sənə doğma ailənəm. DNK verənə qədər sağ olsun, aparıcı da dedi ki, biz göstərəcəyik köməli, DNK verək. Bunlar qaçdı. Dedi, ay, səni qaçırdan belə oldu, elə olacaq, bizi sonra tapacaqlar, dəyişəcəklər belə, özümüz verəcəyik. İndi sən orada bir ailə hiss elədi, bir ana, nəfər deyərlər, mərhəmətidir, deyim, sevgisidir, deyim, qarşısıdır, deyim. Çünki ailə nə qədər darxana yatdılar, deyilməz sizə. Qayyumluqda dedi onlara, mənə elə bir məhkəmədə qayyumluq, onlara deyir ki, bu uşaq sizin mühitdə böyüməyib.
Bu insan mühiti bu olur da. Yani sizde o çətin anlaşılma olacaq. Aysa, qayt ki, analığında elə bir ana deyik. Demə onu ana da demək düşmür. Dünyaya gətirən. Aysa, yani elə özünü təqdim eləyən. Özünü elə təqdim eləyən. Qayıtdım məhkəmədə hələ bu da qeyd olunur ki, sağ çiynim ağrırsa sol çiynim alaram, sol çiynim ağrırsa sağ çiynim alaram. Mən bu uşaqdan ayrılmayacağım. Ne olur olsun, səhvi də, pisi də mənimdir. Məhkəmə qutardı, evə gəldim. 07.07.2017'de təzdən atlam Ədəlxaniyə. Vah. Məhkəmə gedənə. Alo, telefon xəttində vətəndaş var. Rasim. Salam Rasim bəy, buyurun. Salam, Rasim Seyir olsun. Kimsiniz? Ümid Ardan tanıyırsınız. Zahid bəyə başlayam. Hə, qonşusuz, tanıdınız. Vətəndaş, buyurun. Rasim dayı. O, Qasımda mənim uşaqlarımla bir sinif oxuyum. Aha. O, ekizlərin atasıdır, 50 mənfaatlarım. Aha. Qasımda. Mən orada olanları gördüm, o düz deyil, o Zahid kişi, Simari xanım, o uşağı elə gözəl saxlamışlar. Onlar 11 il məktəbdə, ona məktəb gedirdiyiblər, daha çəkilişinə. Hətta o uşağın üzü istəyirəm, küçük oyunda da olmuşlar. Yəni, hər şey qarşısında, o sadəcə məktəb istəyirəndən sonra uşaq... Adı nə olub deyirsiniz? Rasim. Rasim. Mənim adım Qasım olub orada, elə bir götürən adam. Bə, Qasım deyirsiniz olub. Bəli, bəli, o Qasım olub. Sənətdə dəyişmədə qaydanı qanun dərsidir. Bir dəqiqədən göt danışdım, hə. Qasım idi adı. Qasım. Yaxşı, aydın. Təşəkkür eləyirik. Hə, bax belə, nəsə, indi bir... Hə, aydındır. Oradan tutmuş tabuatı. Bilirsən, doğmanın, bağışla məni, uşaq vaxtı yadıma gəlir ki, 15 qəpik atamın cibindən uğurlamış pul uğurlamaq üçün. Gəlib o, təmbəki çəkir, 90 yaşına rəhmətə getirir kişi, təmbəki çəkirdi, o zolaq var ya, zol var ya deyilir. O zolqla mənə 3-4 dərsini vurdu və elə bildim, güya, indi başlayıram ki, əla məlhəm eləmişəm, süd içmişəm, qatıq içmişəm, kef eləmişəm. Amma yançı müəllimi 6-cı sinifdə bir şillə sərədə mənə yandırıb dökür. Niyə? Çünki mənim doğmamın vurduğu, bax, doğmaydı, buna bahşişmirlər. O, onun üçün doğmaydı. Doğmanın bilmədi, neçə illər qədrin bilmədi və öz doğma, doğduğu anaya bilirsən deyək də anaydı, deyək. Bunun adi bir dili gəlmir, doğduğu arvada desin ki, anadır. Görürsəmi? Zilgirlərində siz özünüzə. Bax, belə müğənniləri dəvət edən də, valla mən sənə şəxsən minnətdarım bildirəm. Siz elə müğənniləri görürsünüz, sevinirsiniz, qucaqlayırsınız, bunları, öpürsünüz. Yo, bunları, niyə? Bax, bunlar bəli. Bilsən, sizin bağışda aranızda ekran və tamaşaçı var. Düzdür? Bu ildə sizsiniz. Amma canlı canlı, bax, bu yüksək səviyyədə ifaçılıq elə sizin rəğbətinizdir. Və sizə sağ ol düşürəm. Çox əlam, çox gözəl. Çox təşəkkür edirəm, valar mənim. Çox sevinirəm ki, nəhayət ki, sizin xoşunuza gəlməyi bacardıq. Yəni ki, zövqünüzə uyğun olmağı bacardıq. Şükür. Bu mahnının sözləri kimindir? Mahnının sözləri Ramazan Səmərəoğluna məxsusdur. Musiqisi isə Razım Paşayev. Çox gözəl. Yəni o, axırında ki, deyil, yatmayanda atan gəldi deyərdin, hə, mən. Biz yatmayanda deyirdilər ki, xoxan gəlir. Uşaq vaxtı, elə deyirdilər. Əslində, şehirdə elə yazılmışdı. Mən ona görə deyirəm ki. Xoxan yazılmışdı. Xortdan gəldi, nəsələ bir şey vardı. Xortdan gəldi. Amin mahniyə görə dəyişdik. Çünki mən bilirəm ki, atan gəldi deyirəm. Dörd həkim mütəxəssis var bugün verilişdə, maşallah. Və xarş edirəm. Diqqətiniz bizdə olsun, diqqətimizi yönəldək bir insanın taleyinə.
Mən çox ümid edirəm ki, siz kömək eləyə biləcəksiniz bu xanıma. Baxaq, sujetə baxaq. Yəni, mən hər bir işimi yoldaşım eləyir. Yəni, gözüm qapıda qalır ki, kimsə gəlir işində, yoldaşımı gözləyirəm. Yoldaşım gələndən sonra mən çölə çıxardır. Yəni, hər şeyimi yoldaşım eləyir, qaynanam eləyir. Yoldaşım gəlir, məktəbdən gəlir, çayımı verir, çörəyimi verir. Yəni, uşaqları raxlayır, yol məktəbə aparır. Uşaqlar gedəndə, məktəbə gedəndə ağlayır. Kim ama bizi sən apar məktəbə. Ki, sən gəzmirsən, sən gəlməyirsən, bəcəyim. Doğum gəldi, dişarım, ama dedim, o üçün, deyin ki, mama, sən havaq gəldiysən, dedim, sağalım gəzim, deyin, sən gəzmirsən, sən mən niyə gəzməliyəm ki, mən də gəzmək istəmirəm. Yoldaşımı özüm bıraxmıram, uşaqlarım var. Məsələn, deyirəm, məktəbə gedir, məktəb. Deyən olub ki, nəyir sən xəstədir, ayrıl getsin, deyən olub sənə bu sözü? Deyən adı özüm, deyirəm ki, özüm saxlayıram, belə gəlmir ki, mənim evimi. Sağlam gəlirdi. Ömrünün sonuna kimi belə olsa, sən saxlayacaqsan onu? Saxlamıram, xanım. Yoldaşım bir də madi ki, mən belə olsaydım, sən mənə baxmazdın, atardın məni. Tüm xeyrini yatıram. Mikrofon zəhmət olmasa götürür, var sizdə, götür. Zəhmət olmasa, Rüfanə. Bəli. Canım, nə gözəl balalarım var, şirin. Çox Allah saxlasın. Sizinkilərinin bir yeri. Çox şirindilər, ha, çox. Çox sağ olun. Allah yoldaşı ona can sağlığı versin, ömür uzun olsun, yazın. Çox sağ olun. Ha, bu Allah var eləsin onu da ki, sən qayğımı çəkir. Çox sağ olun. Nə yaxşı ki, belə bir insana rast gəlmirsən. Ay Rüfanə, sən gələndə məsələ, normal olub hər şey, iki uşaq dünyaya gətirmişsən. Nə oldu sənə birdən-birə ki, ayaqların tutuldu? İkinci uşaq da olub. İkinci uşaq da olubdu. Həkim belimə narkoz sinəsi vurdu. Aha. Həkimdən xahiş elədim ki, xahiş elədim də yalvarım, iynəni mənə vurmayın da, fəsad törədər. Acıqlana-acıqlana da zorla iynəni belimdən həvdəsinə vurdu. Vurdu. Bəli. Uşağı dünyaya gətirəndə? Bəli. O nə idi ki, doktor? Bəli, dinlədim onu. Spinal anestesiyadan sonra, açıq deyim sizə,
belə hallar olma ehtimalı var, amma bu dərəcədə deyil. Yəni belə deyim də, spinal insüsiyyə dediyimiz nədir? Onurğanın içərisinə iynə ilə beldən düşülür, onura kanalının içərisinə iynə çatdıqdan sonra dərman vurulur, ayaqlar ki. Doğan qadınlara vururlar bunu. Kesirka zamanı, kesirka zamanı. Böyük ehtimal kesirka olur. Siz kesirka oldu. Kesirka olur yəqin ki. Kesir zamanı ağrısızlaşma məqsədində spinal insüsiyyə istifadə olunur. Amma spinal insüsiyyədən sonra iğne vurulan zaman, iğne bir hatırlayın xahişir bu anı, iğneni doktor vuran zaman siz ayağınızda bir şiddetli ağrı hiss eləcəyiniz yoksa yok? Keyləşir. Normal bir şeydir, keyləşməlidir. Keyləşir. İğneni vuran anda bir qışqırdınız mı, harası dəydi, ayağına tox getdi mi? Bunu heç nəyə bilmədim. Mən iğneni vurduğu anda bir şey hiss eləmədiniz ki. Xeyr. İğnədən sonra 15-20 dəqiqə keçdi, ayaqlar keyləşdi. Bəli. Əməliyyat qutardı, sonra durdu yeridiniz mi? Bəli, yeridim. Hə? Yani, sonra? Ama ağrılarım oldu, yanqılar oldu, göynəmələr oldu. Harda? Ayaqlarda mı? Belimdə. Can, bir şey deyim. Elgiz Bey, spinal insüsiyyə, mən həkimi günahlandırmaq istəmirəm, hamısı həkimi. Mən də bu işin ustasıyam, bilirsiniz, anestezioloji şöbə müdürəm, neçə illərdir tibb elmlər namizədim bu iş üzrə. Məndən çox bəlkə də spinal insüsiyyə ilə yoxdur Azərbaycanda. Spinal insüsiyyədən sonra iynə vurulan zaman, əgər sinirə toxunsaydı, sinir ona görə soruşuram, qışqırma, bir tok vurma ayağında olsaydı, demək ki, həqiqətən mexaniki cəhətdən sinir zədələnmiş. Bu şeylər olmayıb və ayaqları keyib, normaldır, əməliyyat olunur, keyləşmə zamanı 6-8 saatdan sonra ayağın keyləri açılıb və xəstə öz ayağından evə gedib, deyilmi? Ayağımda sonra şişildi, şişdi ayağım. Bir də sualıma diqqət edin. Əməliyyat oldu, uşağınızı götürdünüz, 3 gün sonra, 5 gün sonra getdiniz evinizə, eləmi? Bəli. Neçə gün sonra, neçə ay sonra ayaqlar tutuldu? Də gəzdim mən. Evdə gəzirdim. 5 aya kimi gəzdim. 5 ay gəzmişsiniz. 5 ay heç nə olmayıb, sonradan ayaq tutulub. Ağrılarım, yanqılarım oldu. Bunun o ağrı ilə spinal insüsiyyənin heç əlaqəsi yoxdur. Çünki vurulan keyləşdirmə dərmanının təsiri 6-8 saatdan sonra keçir və xəstənin ayaqlarının keyi açılmırsa, onda düşünmək olar ki, burada bir texniki bir səbəb var, səhv var. Bu xanım 5 aydan sonra tutulursa, başqa səbəbdir. Əmin olun ki, narkozla heç əlaqəsi yoxdur. Burada araşdırmamız lazımdır. Onurğanın mütləq dedi kontrastlı bir MRT-si olunsun. Bütün tam onurğa olaraq. Ola bilər boyunda, ola bilər boynu, onurğanın döş hissəsində, bel hissəsində hər hansı bir onurğa kanalının sıxacaq bir törəmə ola bilər. Aha. Ondan sonra və yaxud da ki, kanal darlığı yarana bilər, fəqərə sürüşməsi ola bilər. Nə baş verir bilmirəm. Tam onurğa MRT-si olunandan sonra və belə EMG müayinəsi. Eləyə bu araşdıraq, yəni. Allah qazan sağlamlıq. Yəni siz onun ayaqlarını açsanız. Bu qədər insanların qarşısında nəyisə söz verirəmsə, onu mütəmmel eləməliyik hər birimiz, həkimi, hər birimiz insanı. Amma bu xanımı hələ araşdırmadan heç bir söz vermirəm. İnşallah böyük ümidlərlə gözləyək ki, bir tək şansı olsun mən kömək edə bilim ayağı qaldırmaq üçün. Möcüzə olar, hə, bunu ayaqla. Olar, möcüzə olma ehtimalı var. Ayaqda hərəkət var mı az da olsa? Bəli. Siz yaxınlaşıb baxın da, doktor, xahiş edirəm. İşte, nə olar? Canım. Bunu siz ayağını açsanız, tək Allahdan ümid edirsiniz. Allah, bilirsiniz, bir işlət ayağını görüb, dizini bük aç, özün. Üç aç, axıra qədər. Aç, aç, qaldır, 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 qaldır. Ağırdıqçalar. Anladım, başa düşdüm. Tamam. Bu birisini. İşlədi, işlədi ayağını. Ayaqlarında rigiddir var. Biz o vaxt 5 ay öncəsin, sonra, əməliyyatdan sonra bir insult falan, travma alıb eləmədi, yıxılmaz başınız, dəymədi bir yerə. Bir infeksiyon xəstəlik keçirmədiniz. Bəli, yıxılmışam da. Hə, yıxılcı hara nəzildi? Arxa üstə, beli üstə düşmüşəm. Aha, bəlkə onurğanın qırılması. Doğmamışdan qaba. 5 ay sonra. 5 aydan sonra. Doğmadan 5 ay sonra. Bu varsa bunun bu heç bir necə var bu yazığın spinal insüsiyyəsi. Bir də yıxıldım, bir üstə mərkəzi. Ondan sonra müayinə edətdirməz mi heç? Bir MRT rəngi çəkib. Mərkəzi klinikaya getdik, yəni dedi mərkəzi klinikaya getdik. O da o vaxt elə dedi əməliyyat olunmalıdır. İynə mayəsi dedi dağılmayıbdı. Kisla kimi əmələ gəlibdi, qalıbdı. Orada doktor da mənə əməliyyat elədi. Əməliyyatdan sonra. Əməliyyat oldunuz. Əməliyyatdan sonra da. Sonra Mincəsevdə getdik orada, MRT-yə düşdük, dedi, əməliyyat zamanı belinizdir. Əməliyyat olubsa, onurğa zədələnməsi ehtimalı var orada, deyilməsi. Əməliyyatı səhv ediblər, dedi. Demirəm, əməliyyata bağlıdır. Əməliyyat olub. Demirəm, ola bilsin, bəlkə də onurğa qırılması olub, fəqərə sürüşməsi olub orada, fəqərə dekompressiyadan onurğa əzilib, əməliyyat ediblər, amma bəzən olur ki, əməliyyatı doktor gözəl eləyir, implantları taxır, fəqərən 30-cu yerində, amma sinir zədələnməsi geri qayıda bilmir. Davam edək, demək biz sahəmizlə bağlı, doktor. Onu deyə bilmərəm, kimisə arxasında danışma doğru olmaz. Sahəmizlə bağlı məlumat verən insanlara, sizi qəbul edir doktor, bu heç. Nə lazımsa eləyəcək inşallah. Mən möcüzələrə inanıram. Və doktorumuzun da peşəkarlığına inanıram. Yəni, reallıq nədirsə onu deyəcəm hər bir şey inşallah. İnşallah. Bir insanın üzərində iki həkimimiz işləyib siz və Günel xanım. Zülfə Bayram olan üzrün üstündə işləmişik. Baxaq nəticəyə.
otağın xofu məni basıb. Otağa kosmetologiya otağından çox əməliyyat otağına oxşuyur. Məni aldadıb əməliyyat elətdirərsiniz. Məni aldadıb əməliyyat eləyərsiniz bir abur olla. Əməliyyat yox. Səni ancaq biz gözəlləşdirə bilərik. Əsas işimiz birinci görürsünüz, buradan ümumi narkoz yoxdur, kəsik olmayacaq, tikiş olmayacaq. Zülfə xanımdan əvvəl qarnından piy alacaq bizə lazım olan qədər. Zülfə xanımdan aldığımız piy toxumalarının birincili, ikincili ayrıntısı bitdi. Lazım olan kök hüceyrə bölümünü injeksiyayla şpritsə yığaraq, bundan sonra son mərhələdə ancaq yeridilməsi. Yəni. Palata keçdi artıq, bizim o əməliyyatxanada olan bütün işlərimiz bitdi. Kök hüceyrələri alındı, bütün mərhələləri keçdikdən sonra əlimizdə olan bu kök hüceyrələr tam sıf, canlı, çoxsaylı və qalıcı olan kök hüceyrələrdir. Stromovaskulyar, yəni piy toxumasından alınan birləşik toxumaya çevrilə bilən hüceyrələrdir. Heç bir qatqısı olmadan. İndi tətbiq eləyəcəyik. Ardını da inşallah Zülfiyyə xanım özü gəlib canlı-canlı sizə göstərəcək. İnşallah yaxın günlərdə iki bizim dəyərli mütəxəssisin əl işini tam başqa fərqli bir formada görəcəyik. Zülfiyyə xanım gəlsin, baxaq biz də onun üzünə, maşallah deyək, qəşək-qəşək. Bu inşallah ürəkləyən günlərdə. Bu, sənin araban yox idi? Can, evdə ancaq yazıq əlin ancaq qolunda gəzdirir səni. Bu araba son model arabadır, işıqlar da var. Ondan sonra görsən də gözəldir. İstədiyin vaxt özün bunu hərəkət etdirirsən. Bunu biz sənə hədiyə edirik. Halal xoşun olsun. Tapcaz arabadır. Bu araba da olsun sənin. Özün-özün idarə edə biləcəksən. Çox rahatdır idarə etməsi. Uşaqlar da sənin üçün hədə. Bunu yanında uşaqların da, balaların da. Ev işləri də görə bilərsən. Evin içində özü gəzəcək. Ağıllıdır. Yəni ki belə. İnşallah. Sən doktor da öz işini görər. Sağ olun. Mən çox ümid edirəm. Gələn dəfə sən verilişə, özün öz ayaqlarına gələcəsən. İnşallah. Bunu çox arzu edirik sənəri. Allah şəfa versin canım. Allah Hüsam doktoruna can sağlığı versin. O biri qadını gətirin. Familə xanım. Oy, Familə xanım. Əzizim. 69 yaşım var. 10 evlat da dünyaya gətirmişsən. Daha buna ayaq qal dözər. Gəl. Zalim qızı zalim. Maşallah, 10 evlat dünyaya gətirmişsən. Ayaq dözər buna. Amma dözür. Canım mənim, hər şey yaxşı olacaq. İnşallah. Allah köməyin olsun. Gəl, gətirin. Bu uşaqlar ki, bir-bir dünyaya gətirir düzər, dalma-dal. Bunu sizdən əriniz xahiş edirdi, yoxsa özünüzün içindən gəlirdi? Sənin başı var dönüm, uşaqlığın əlamətidir. Hə? Uşaqlığın əlamətidir. 14 yaşında mənə apardı, 15 yaşında da gündə bir dənə oldu. Ayıq, gündə yoxdur, gündə bir dəfə də yəni. Gündə bir dənə, gündə bir dənə deyərlər. Hə, elə deyirlər də. 10 dənə uşaqdan qalmaqla da. Hə, can qalmayıb səndə. 10-sı öldü, 5-i öldü. 4-i də namiz ətdi. İraq olsun. Niyə? Qara ciyəri su gətirir, ölür. Ağciyər su gətirir, ölür. Yürək olsun. Başında çolular tapılır, ölür. Üçü də namız etdi bu dəqiqə, bir gün qara ciyəri su gətirir. Yazıq arvaq, zülümdən saxladım əlikəsi. Atasız 10 uşağı gücünə saxladım, cəmat bir dənəni saxlaya bilmir. Yazıq, dünyasını dəyişdi. Yox, o da xəstədir. Hə, sağdır kişi. Kişi sağdır, 80 yaşı var. Prostatindən. Sizin neçə yaşınız var? Xəstədir, mənim. 67. 67 yaşım var. Hə, vay vay yazıq. O ölən oğlundur. Allah rəhmət eləsin. Onu da göstərirək yazıq. Əsəbləşmə, həyəcanlanmış. Onları görə bilmirəm mənə. Onları boğa bilmirəm mənə.
Vay vay vay, bu da kızdı o birisi, bak sen. Bunlar cavan cavan gidip yazıklar. Çok. 16 yaşında gittiler, 18 yaşında torpağa girdiler, her asın iki uşağı kaldı. Oo. Vay vay vay. 5 tanesi ölüp her asın iki balası kaldı. Üçü de namizetti. Bəs kim, ya sen ne demedin ha, üçü de namizetti, niye öyle deyirsən axı? Allah'ın böyüklüğü böyük deyir. Allah özü şəfa verər. Qaraciyərinə su gəlib. Başa düşürəm, indi qaraciyəri su gəlib, indi hamısı ciyərdən ölür bunlar. Qaraciyəri, ağciyəri, nə bilim, birinin arkamına getdi, boğdu, sepi boğdu, da çəkmişdi. Uşağı da qarnında, 7 aylıq uşaq. Ay Allah. Gördüm, ölür, gətdim Bakıya. 6 ay xəstəxanaları gəzdirdim, axırı öldü, qalmadı. Yazıq. Ay, ay, onları zülümdən saxlamışam. Yerim, onları zülümdən. Balaca bir dənə uşağı saxlayamış. Siz deyirsən. Mən 10 dənə uşağı tək saxladım. Dərdim çoxdur. Bilik mahnıların mahir ifaçıları. Hər ikisinə Allah can sağlığı versin. Mən böyük Azərbaycançı. Azərbaycan musiqi mədəniyyəti tarixində nadir hadisə olan Zeynəb xanım Xanlarovaya salam göndərirəm. Hə, gözəl. İlk ifaçı. Bu mahnını gözəl oxuyur. Xanım siz də gözəl oxuyur. Çox gözəl. Familə xanım. Yəni o başqa bir nöqtə. Bir köhnə mahnılar yerə aranjmanda nəfəs verirlərdə o qədər gözəl olur. Məsələn, o Sibelcan oxu deyə Ramiz Bilinçli mahnısını. Düzdür, gözəl mahnı idi təbii ki biz sevirdik, amma onu Sibelcan necə oxudu, orkestrovka elədi tərzədən ona. Hə, demək, Familə xanım, valla çox üzülürük sənə görə. Həyat belədir, həyatın iki üzü var. Amma, nə bilim, mən bir üzünü görürəm ki, çox görmüşsünüz. O ikinci, ki, xoş günlər. Heç həyatınızda xoş günləriniz olmadı sizin? Olur. Əlbəttə ki, yoldaşınızla... Xoş günlər olurdu. Hə. 3 il 4 il cəmi. Amma 57 ildir bir döyük. 57 ildə mən 3 il 4 il yaxşı gün görmüşəm. Ondan sonra görməmişəm. Hələ gözüm yaşlı olubdu. Bax belə şişmişəm ha, mən köçərməmişəm. Mən şişmişəm. Dertdən. Bir vaxt olur, hə, barmağıma üzük salmışam. Üzü öz başına gəlir düşür. Üzü bilirəm ki arıqladı. Bir vaxt olur ki, barmaqlarım elə şişir, olur kötü heç nə açılır, nə yumulur. Çox dərddir, çox pis dərddir. Adam bir dənə uşağı saxlayamayır, un uşağı saxla. Dağlara, daşlara özüy vur, sahələrdə can verirdim. Başım burası keçəl olmuşdu, yeşikləri başıma qoyub daşımaydı. Deyirəm ki, bax, indi bir yana baxanda yenə deyirəm, Allah sizə ömür versin, canınız sağ olsun, seçimi özünüz eləmişsiniz. Bu vacibdir, bu zülümləri yaşasa olmuşam. İndi peşman olmuşam, qardaş baş verdim. Ay, nə zülümdür, nə vacibdir. Bir yorqalıma görə ayağımı uzat da. Doğrudan. Mənim mamam da 8-in doğmuşdu da. Ama sənin əlbəti atom yaxşı yerdə işləyir də. Anası müsahibəsində işləyəcəksiniz. O qədər gülmüşəm, o qədər belə xoş hisslər bağışlayıb qadın mənə. Aydınxan hərdən qapını açıb baxır. Gör ki, danışır, nə danışır. Aydınxan görür ki, tez sözümüzü kəsirdik. İkimiz də dayanırdıq belə. Hə, heç nə, elə belə dayanmışıq. Aydınxan görür ki, tez danışır, danışır. Ömrü uzun olsun. Deyir ki, atası, demək, atası, babasının nənəsi qız axtarır evləndirməyə atasını. Hə, elə deyir, bir də qapı açılır, bir dənə qız əlində top. Oynaya həyətdə. Hə. Kişi deyir ki, bəs girir içəri, deyir ki, ay, həyat yoldaşı deyir ki, ay arvad, bax, gəlin, gəlin, özü öz ayağından həyətdədir. Hə, deyir, nə gəlin? Deyir, bəs gəlin, gəlin də həyətdədir. Nənəsi rəhmətli açır qapını, çıxır bari, gör, a, başında bir dənə balaca uşaq top oynayır. Deyir, o kişi, sən nə danışırsan, bundan, bundan gəl, deyir ki, hə, bax, sən mənim sözümü qulaq az. Bundan bir dənə gəlin olacaq ki, bizə, gəl, görəsən. Onda da 13 yaşı olub qadını. 50-ci illərdə. 50-ci illərdən söhbət gedir ha, indi ki yox. Uşağın 13 yaşı olub. Qızın 13 yaşı olub. Bunun atası əskərdən təzə gəlib 20 yaşı olub. 20-21 babələ arası. Nəsə, bu uşağı götürüb alırlar bunun üçün. O vaxtı, 50-ci ildə. Deyir ki, sevə-sevə də uşaqlar dünyaya gətirdim, da qadından fərqli olaraq. Çünki atası işləyib, ondan sonra yaxşı yerdə işləyib. Və danışır, sevgi ilə böyüdüm uşaqların hamısını.
Ama orada o kadar maraqlı məqamlar var ki, indi biz müsahibəni Könül Haçın nümayiş etdirəcəyim şənbə günü inşallah. Bax belə, Familə xanım qəbul edirik sizi. Doktor qəbul eləyək. Ayağınıza baxacağıq, belimizə baxacağıq inşallah. Doktorumuz nə lazımdırsa hamısını eləyəcək. Əlimizdən gələni eləyəcək. İnşallah yaxşı olarsınız, inşallah. Və doktor, sahənizlə bağlı məlumat verək, nömrələri səsləndirək. Bəli, İlgiz bəy, sahəmiz xronik ağrılarına müalicədir. Alqoloq ağrı müalicə həkimi sayənizdə və gördüyüm işlərin nəticəsində insanlar ən azından tanıtıra bildik ki, bu beyin yaddaşına otuzura bildik ki, belə bir ixtisas var. Həqiqətən, çünki çox bir dar bir sahəli ixtisas olsa da, yəni dar dedim, yəni insanlar üçün tanımadığı bir bölüm olsa da, amma artıq şükürlər olsun, 6-7 ildə hər kəsin beyində oturub ki, belə bir ixtisas var. Yəni, hər ağrıya görə gedib əməliyyat olmağa dəyməz, hər bel ağrısına görə, hər oyna ağrısına görə gedib əməliyyat olmağa dəyməz. Bunun əməliyyatsız da yolları var. Bizim işimiz zaten bu ağrıların əməliyyatı aradan qaldırılması. İstəyir baş ağrısı olsun, istəyir boyun ağrıları, oyna ağrıları, sinir sıxışmaları, bel yırtığı, boyun yırtığı, onkoloji ağrılar, diabetik ağrılar fərq etməz. Bunların hamısı əməliyyatı aradan qaldıra bilirik. Qısaca bu günlər bel ağrılarından danışmaq istəyirəm. Bel ağrısı hər birimizin həyat tərzimizdə yaş həddindən asılı olmayaraq qarşılaşa bildiyimiz bir ağrıdır. Təəssüf hissi ilə demək istəyirəm ki, bel ağrısı hiss edən insanlar həmən düşünürlər ki, mən belimdə yırtığım var. Amma əslində bunun heç əlaqəsi yoxdur. Bel ağrılarının payına diz yırtıqları, yəni bel yırtıqlarının cəmisi 10-15% hallarda düşür. Geri qalanda ümumiyyətlə heç bel ağrısının yırtığın əlaqəsi yoxdur. Bəzi insanlar düşünür ki, belim ağrı, gedirlə MET-i çəkdirlər, bir xırda bir protruziyonla qarşılaşırlar cavablarda. Aa, fiso tapmışam dərdimi, sanki budur səbəb, əslində bu da deyil, belə də əzirəm. Bel ağrıları çox sayısı səbəbləri var, fərqli-fərqli. Bunlar arasında belin əzəl ağrıları, bel osteoxondroz ağrıları, yəni bel oyun ağrılarında olan degenerativ dəyişiklik səbəbindən olan ağrılar, sakroiliak oyun ağrıları var, oynaq şişlər səbəbindən olan ağrılar var, fəqərə sürüşmələrindən olan ağrılar var və həmçinin yırtıq səbəbindən olan ağrılar var. Yırtıq, diz yırtıq olan ağrılar mütləq şəkildə, xəstələrə həmişə deyirəm, ayağa vurmalıdır. Yəni, ayaqlarımıza gedən, sırf beldən söhbət gedirsə, bizim ayaqlarımıza gedən 5 dənə bel fəqərlərindən ayrılan sinirlərdir. L1, L2, L3, L4, L5 və bəzən S1-L2-dən də bir hissəsi ayrılır. Bu ağrılar, əgər bu səviyyələrdə bir yırtıq varsa, mütləq şəkildə xəstənin şikayətləri təkcə belində yox, həm də ayağında olmalıdır. Yəni, ayaq altına, barmaqlara qədər yayılan ağrı şikayətlərinə yanaşı gedirsə bel ağrıları, bəli, yırtıq kimi düşünülə bilər. Tamam, yırtıq səbəbindən bəlli oldu. Bəzən olur ki, həm də bir şey əlavə edim ona, xəstə gəlir MRT cavabına, doktor, bax, mən diagnozumu bilirəm, məndə yırtıq var, baxıram MRT cavabına, bəli, 10 milli, 15 milli yırtıq var. Tamam, okey. Biz xəstəni görmədən MRT cavabına baxıb qərar vermiş olsa, bu xəstəyə əməliyyətə göndərməliydik, ya da mütləq yırtıq blokadasını almalıydı. Əslində, baxırıq ki, ağrının bunun heç əlaqəsi yoxdur. Yəni, yırtığın ölçüsü, yerləşməsi önəmlidir, önəmli olan xəstənin şikayətidir. Belə olan hallarda digər prosedurlarla bu ağrılardan azad edirik. Yırtıq tamam təsdiqləndi, bəli, xəstənin bel ağrısı, ayağı vuran ağrısı və həm də MRT cavabları üst-üstə düşdü ki, bu xəstənin ayaq şikayətlərinin ağrısı yırtığa bağlı. Belə onda nə etməli? Hər yırtıq əməliyyatı getməməlidir, əzizlərim, bunu diqqətdən qulaq asın. O halda bel yırtığı səbəbindən xəstə əməliyyatı ola bilər ki, artıq ayaqlarda gücsüzlük başlayır. Yəni, xəstə deyək ki, elementar bir evdə özünüzü test edə bilərsiniz. Məsələn, barmaq üzərində gəzsinlər, barmaq üzərində gəzdiyi anda gəl, dabanı saxlaya bilmirsə, havada düşürsə, deməli, artıq yırtıq səbəbindən bura ağrı var. Daban üzərində gəzirsə, barmaqlarının ucunda, hatta barmaq ucları havada olmalıdır. Bunlardan hər hansı birini elə bilmirsə, demək ki, yırtıq səbəbindən artıq sinirin iflici başlayıb. Ya bu bir hərəkət ya digərə. Belə olan halda bir mənalı əməliyyatdan söhbət gedə bilər. Yoxsa yırtığın nə ölçüsü, nə ağrının şiddəti əməliyyat göstərişi deyil bugünkü dünyada protokol üzrə. Var, tamam, okey. Hər yırtığı da əməliyyata göndərmək, deyim ki, ehtiyac olmur. Belə durumlarda biz yırtıq olan səviyyədən xüsusi prosedurlar icra edirik. Transformalar, epidural steroid inyeksiyaları, dorzal qanqlion blokları, epidural steroid inyeksiyaları, nə bilim, fərqli-fərqli prosedurlarla yırtıq əməliyyatı və yaxud da el disk üsulla birbaşa əməliyyatsız yırtığın götürülməsi. Bu prosedurlarla 80-90% hallarda xəstələri əməliyyatdan qurtarırıq və sağlam həyatlarına qaytarırıq. Yəni, yırtığınız varsa, sizdə disk yırtığından şikayət edirsə, həmən əməliyyat sonuna qaçmayın. Yəni, bu ən son seçimdir. Bu, dünyada təsdiq olunmuş protokollar var. Bu prosedurlar icra olunmalıdır. Fayda görən insanlar əməliyyatdan bir mənalı aralanır, yəni getmirlər. Hə, bütün prosedurlar olmasa baxmayaraq, yenə də ağrılar qalarsa artıq, onda sadəcə əməliyyatdan söhbət edə bilər. Bunu demək istəyirəm, məsələn, diqqətə çatmaq istəyirəm. Nömrə yazı zəhmət olmasa, 077
311-88-66-077 311-88-66 Bakı Medical Plaza. Aksiyalarımız orada olur. Bir de bu hafta inşallah Gəncədə olacaq. Yani bu bir daha hatırladım. Yani bu neçə həftələrdir hər dəfə təkrarlayırıq. Ayın 3-ü, yani fevral ayının 3-ü Gəncə Memorial Klinikada müayinələrimizi başlayırıq. 4-ü isə prosedur günümüzü. İnşallah buyurun gəlin, sevə-sevə hər birinizi qəbul edib ağrılarınızı azad olması əlimə gələyir. Mən hazıram. Bir həftənin 5-ci günüdür. Bəli, 4. Aha, 4-cü günü. Siz Güney Xanım Samada varsınız verilişdə. İşte. Aha, aydındır. Və demək, o qadın dünən sözü yarımçı qaldı. Həyat yoldaşını əlindən aldılar. Adam, xanım, bir xanım özündən yaşca, neçə yaş kiçik. Demək, qadının həyat yoldaşını əlindən aldı. Nuridə xanım. Hanı Nuridə xanım? Dünən yarımçı qaldı onun məsələsi. Mənim çox belə diqqətimi çəkdi. Siz gedə bilərsiniz, Familə xanım. Siz gedə bilərsiniz. Sizi doktor qəbul eləyəcək. İnşallah, inşallah. Aha. Deyəcəklər sizə. Demək, o maskalı gəlsin, maskalı qadın gəlsin. Sağ ol, can. Allah köməyiniz olsun. Aha, maskalı xanım gəlsin. Gəl, tez-tez gəl. Sən də yavaş-yavaş gəldin, çatdın yavaş. Otur orada. Ya da sən, gəl burada əyləş. Siz gəlin burada əyləşin. Mikrofon götürün. Gəldin, gəlin. O sizdən yaşda böyükdür. Sən hələ əyləş oradan. Qabaqda. Gəlin. Çox maraqlıdır. 70 yaşında. Geyimlərimiz bizi çox təəccübləndirir. Aksesuarlar. Geyimə görə. Hə? Gözü götürməyəndə çox olub, ona görə belə olub həyatım. Orada. Gözəlliyim sizi də mənimki başınıza bəladır. Can, deyin, hara gedək? Allah düz deyirəm. Hara gedək? Bu ki, yaraşıq ki. Yaşı insanlar da çoxdur. Bu qədər ki, Allah sizi yaraşıqı yaradır. Mənə belə tərs at, baxın, mən bugün elə ailəmdən adam məni öldürür ki, mənə belə vəziyyətimə görə. Mən də gözümün yaşı bütün günü ağlayıram, nə günlərdəyəm də, bütün gün uşaqlarım yorqan döşəkdə, ölürlər hamımız. Amma ki, elə olanın budur, pis şey tapa bilmirəm ki, geyinməyinmə. Allah ki, düz deyirəm. O qədər zövqlüdür. Bax, indi bu yaxşıdır, ayaqqabıları, paltarlar, geyimləri, aksesuarlar, hamısı özünə baxdır. Bir dənə böyle şey tapamıram, əyinmə alam. Hə? Həyat işkili xanım. Hə, çox, çox, çox. Uşaqlarım indi soxuyanda, mikrofondan. Mikrofondan. Hə. Hamı tamaşa edirmiş, onlar necə industriya gəlirlər, geyimləri, gözəl qızlar olur özlə. İndi gedib görəsiniz nə gündədirlər, yorqanda işlə, ölürlər işlə bir gün sabah. Oy, Allah yaraq eləsin. Biri Irak tutuqdu, böyük kızım Irak tutuqdu. Allah haqqı. Hə? Böyük kızım Irak tutuqdu. İraq olsun. 4 aydın malcədədir, Allah haqqı. Aparatla bizim hamımızı öldürür. İdrak xanım buradadır, gətir İdrak xanımı göstərək. Aparatla. Hə? Dünən də bu xanım gəlmişdi. Hə? Amma mən indi həkim deyiləm, yəni onun dediyi məsələni ki, aparatla bizi qırırlar, aparatla bizi öldürürlər. Mən bu məsələyə inanmıram. Bu xanım nə isə... Yox, inanmıram. Burada bir məsələ var da. Aparatla bizi qırırlar. Birinci ondan başlayaq ki, o qadın deyil eləyir, hansı ki ona qarşı ittiham reaksiyonu da. Bu qadın gəlir bunların evinə. Sonra kişini götürür, aparır, fırır qoltuğunu aparır, alır da bunun əlinə, həyat yoldaşını. Bu da deyir ki, mən çox sevirdim onu, dəhşətli dərəcə sevirdim. Gözəl ailəmiz olubdur, indiyəki vaxt şoqdadır, Allah haqqı. Bu hadisə ola bilər ki, bunun psixikasına təsir göstərə bilər. Bu birinci səbəb ola bilər, mən razıyam sizdən. Allah qəni-qəni rəhmət eləsin Səfra İbrahimovaya. O rəhmətliklə bilirsiniz, bir müddət qapandı, 25 il az müddət deyil, qapını örtün. Heç kim içəri bıraxmırdı. Və o vaxtı ilki biz, məsələn, mən onların evinə gedəndə mənə dedilər ki, yəni ola bilər, elə bir mövzulardan danışa bilər ki, xanım, sən şok olarsan, amma bunu bildirmə, yürüzə vermə. Sən ona diqqətlə qulaq as. Hə, yəni bu hadisə inanırmışsan kimi baş verənlər. O da eyni sözü deyirdi. Bu, sən onu bilsən, bu hadisələri törədən səbəb olur. Rəhmətli Səfuranı da teatrda bir aktrisa ki, xalq artisti olan aktrisa, demək, premierada, premiera deyilik, hələ baxışdır. Hələ oturub baxırlar, qəbul eləyək, qəbul eləməyək tamaşanı. Nə deyirlər ona? Hələ premieradır. Öncəki baxış. Öncəki baxış, ay, sağ olun. Bu başlayır həyəcanlanmaq. Səfura da gəlib yazıq.
oturup da orada tamaşaçı gibi bakır tamaşaçı tamaşaya. Bu özünü itirir, obraza girebilir. Oradan kışkırır ki bu kadını atın bayrağı. Gör bundaki hükümranlığa bak ha. Teatrda. Özünü. Bəli. Bu başlayır kışkırmak ki bu səfranı buradan atın bayrağı. Bu mənə mane olur. Mən bunun karşısında bu mənə mane olur. Bu istəmir ki mən yaxşı oynayayım, mənə nəfs keçirdir. Belə sözlər. Ona qədər Səfra xanım təbii ki çox belə sözünü bilən, sözünü yerini bilən bizim çox dəyərli sənətkarımızdır. O necə stres ki və onu da eləyirlər. Gəlirlər, yaxınlaşırlar, deyirlər ki zalı tərk elə. Və o hadisədən sonra ümumiyyətlə sənətdən də getdi. Bilirsiniz, teatrdan da getdi, hər yerdən getdi və 25 il o qapalı həyat yaşadı. Şükürlər olsun ki, sonradan sonraya biz onun cəmiyyətə adaptasiya olunmasına biz nail olduq. O da peşəkarların sayəsində. Bak, bu qadının danışığı eyni danışığı. O da aparatla danışırdı. Mən çəkirəm. Mən gör nədən möhkəm insanam ki, mən sinirlərim hər yerim. Mən bu zülümlərdəyəm gecə gündüz. İndi bu adam, bu ərin. Bu hamısı niyə yerdə yatır? Mənə bak, bunun dərmanı bilsən ki, yoldaşı. Nə danışırsınız, ey? Kişi hardadır? Nələr var, heç sizin xəbəriniz yoxdur. Hardadır kişi? İndi nələr var? Kişi hardadır kişi? Kişi orada yandadır da. Nətər baxır ona? Nətər baxacaq? Kişini aparır iki tane navastorokaları, birim kvartana verirler, birinde yaşayırlar, cifte bütün günü bazarlıklar gelir cifinden, maşından dolu. Nedir, Türkiye, oraya yayın, bütün ben, kişinin, o kişi de korkudan mı bilece oturur, korkur. Hüner nedir, bir de uşaqlarına zeng gelsin, ya bir zeng gelsin. Uşağ var bu arka adında. Valla ben... Mikrofon tu mikrofon. Prosto ben, şimdi meclis... Yox, elə, daha iki tane kızımız var idi. Oğlumuz olmadı, başa düşdüm. Sonra, bu arva, bu kadından uşağı var. Bu kadın, ha. Bir tane kadın olubdu, daha açıqlamıram, bilin nə deyirəm. Mən deyirəm, çay vermirdi. Deyirəm orasını. Heç bir kişi deyə bir, mən kimi saxlamayım. Qapıdan girən kimi suyun üstə yemək. Bir dəfə demir ki, yemək niyə yoxdur? Ya əyni başı, bir həftəli yür. Deyirdi, qoy, bugün giymişəm, səhərdə giyirəm, deyirəm, elə şey yox, sən də işlə qap. Yatırdı o, gedirim, corab oradan götürürüm, tələsin qoyurdu. Elə bilirdi ki, dünən qeydi idi. Elə baxırdı ona. Hamı, bütün millət bilir, dünya bilir ki, bizim kimi insan olmuyordu. Hamı deyir, Nurda, şokdayım. Yoldaşım çok güzel ailesi olubdu. Bu dəqiqə oturur gizlin ağlayır, mənə deyirlər. Sevindir sizi. Yox, uşaqları nə gündə, uşaqlarını öldürür, məni öldürür. Mən... Daha doğrusu çay qoyanda, çay. Yaxşı gətirib qoyub da çayı. Kişi də kişi olubdu, geyimli kejimdə, sərqəsə, mən onu necə saxlamışam. Hə. Çay qoyub çıxanda, hə. Belə-belə eləyibdi kişi özünü. Sonra kişi şəklini zanı çıxartdı, o vaxtı yox idi, kompüterdə o vaxt. Divara vursun, deputatlığa görə. Bu kişi çıxanda, o vaxtı 09 çıxmışdı, iki dənə gəlmişdi Bakıya. Biri qırmızı bira, onun biri yoldaşım ki, bizim idi, hamı tamaşa eləyirdi. 09-sun. 09 birinci əvvət çıxmışdı. Neçəncil idi bu? Nə bilim, neçə, 90-lıydı. 90-cıllardı. 2 dənə gəlmişdi, onun biri bizim idi, o götürmüşdü. Bu da çıxıbdı ilə, çıxanda kişini tutub. Görüb 09-u, hə, yağın içində. Tutub ki, mənə apararsam 5 mərtəbənin altında, bu da düyfəni olar, aparırım. Gelib aparıb, orada düşəndə, deyib, işim olanda mənə kömək eləyərsən. Mikrofon yaxındır. Mənə kömək eləyərsən, o deyib, hə, olan nə olar? Mənə də kişim belə, elə bir kişi də öyle, belə.
Normal şəkildə onu qəbul eləyib belə. Əl açıq, ürək açıq. Pis niyyəti olmuyor. Ama gedim onun evinə. Pis niyyəti olmuyor ama gedim onun evinə. Gedim kimi. Yox, onu elə aparaqlı. O kişidə günah yoxdur. Mən kişidə günah yox. Görsəm, ayağını vermir kişidə. Bir sən adasını qaldırın. Yenə bütün günahlar o kişidədir. Deyin kişidə günah yox. Gəlsin xanım. Sizsiz, gəlin. Tez-tez gəlin siz. Mikrofon var yanında. Hə, çox üzr istəyirəm. Mikrofonu bir dənə xanıma verək. Nuridə xanım, çox üzr istəyirəm. Dönəcəm indi sizə, narahat olmayın. Leyla xanım, haradan gəlmişsiniz? Beyləqan rayonunun Aşqalar kəndindən. Ailəlisiniz? Bəli. Neçə uşağınız var? 4. Nədir probleminiz? Mən problemi üzr istəyirəm. Baxışda sinədədir. Sinənizdə şişə mələ gəlir. Bəli, neçə illərim bundan qabaq yoldaşımın səhiyyəti yaxşı idi, işləyirdi. Milli onkologiya var, orada əməliyyat oldum birindən. İndi üst-üzə yüngüllük, onun ailə vəziyyəti çox çətindir. İlik qan xərçəngidir, yerdə yatır, hematologiya xəstəxanasında, qanın üstündə. Orada ona həkimlər çox təşəkkür edirəm, dərindən minnətdarım. Baxıb qan ximiyə vururlar. Özünüzdən danışmıyorsunuz? Özümün də problemim. İndirə doktora baxdım, müraciət edirəm ki, mənim ailə vəziyyətim çox çətindir, sizə də ümid yeri gətmişəm. Mən sinədə incidir, üzr istəyirəm, bağışlayın, qan gəlir, maye gəlir, işləyə bilmirəm. Mən də istəyirəm ki, yaxşı olam, yoldaşıma, balalarıma baxam. Buyurun. Neçə yaşınız var sizə? Mən 76 təvəllidim. Qan gəlir. Bəli, maye gəlir, ağrıyır, iş görə bilmirəm, mən incidir. Biri də amputasiya olunub, hə, sinərinizin biri kəsilib. Eygiz bəy, mən xanımla arada danışdım. Xanım əks süd vəzdən fibroadenom olub, o problemlə bağlı əməliyyat olub. Bu, xoş xasiyyəli xəstəlikdir süd vəzinin. İndi hal-hazırda olan proses, yəni həm xərçəngönü proses olan axardaxili papilloma, yəni bu biraz xoş xasiyyəli xəstəlikdir, amma onu belə deyim, müalicəsiz saxlamaq olmaz. Onun müəyyən müalicələri var, ya dərmanla müalicə edirik, ya da əməliyyata ehtiyac olur. Onu da əlbəttə ki, müayinələrdən sonra qərar veririk. Xanımı mən qəbul edirəm və əlbəttə ki, müəyyən müayinələr lazımdır, onun özünə baxış lazımdır və ondan sonra təyinatlarımızı verəcəyik. Qəbul edirik. Bəli, qəbul edirik. Leyla xanım, gözəl bizim dəyərli həkim, bilirsiniz də, İndirə xanım necə mütəxəssisdir. Sağ olsun, bütün burada olan Azərbaycanda bu sahələ bağlı öz sözünü demiş. Allah sizə dəyməsin. Sizinlə balazın ad gününü təbrik edirəm. Çox sağ ol, Leyla. Allah bütün evlatların canını sağ eləsin. Sağ ol, canım. Atalara, analara dəyməsin. Amin, amin. Bir dəyə gizməlim, sizdən bir xahişim var. Mən kətdən gəlmişəm. İmkan olarsa mənə sığınacaq. Mənə getməyə yerim yoxdur qalmağa. Valla. Həkim manələrindən sonra. Həm maricə eləyək, həm əməliyyat eləyək, həm sən sığınacaq saxlayaq səni. Valla, nə bilim. Valla, görək indi. İmkanınız olarsa xahişim. Əyləşin inşallah, bir şey fikirləşəyim. Qəbul edirik, doktor. Bəli, qəbul edirik. Mən qısaca axar daxili papilloma haqqında məlumat vermək istəyirəm. Çünki müraciətlər çox olur. Xanımlarda məlumatsızdır. Süd vəzdən gələn ifrazat olur. Bunun rəngi müxtəlif olur bu problem olduqda. Ola bilər sarı rəngdə ola bilər, ola bilər qanlı ola bilər, ət suyuna bənzər, qəhvə rəngdə ola bilər. Bu kimi şikayəti olan xanımlar mütləq şəkildə həkim müayinəsindən keçməlidir. Axar daxili papilloma nədir? Süd vəzi kanalının epitelisindən əmələ gələn şişdir. Və bu şiş uzun müddət qalanda axar daxili karsinoma dediyimiz, yəni süd vəzi xərçəngidin bir növüdür, ona çevrilə bilir. Yəni uzun müddətli nəzarətsiz və müalicəsiz qaldıqda. Ona görə də bu kimi problemi olan xanımlar, süd vəzdən maye gələn xanımlar mütləq şəkildə həkim müayinəsindən keçməlidirlər. Və axarın sitoloji müayinəsidir, digər müayinələr mütləq bunlarda olunmalıdır. Demək, hansı xəstələrə baxıram? Birinci növbədə şikayətlər haqqında danışmaq istəyirəm. Hansı şikayət olan xanımlar mənə müraciət eləməlidir? Kimin ki, süd vəzisində ələ deyən törəmə varsa, süd vəzi ağrısı varsa, əlinə bərkliyi dəyirsə, qoltuq altı nahiyyədə də əlinə bərkliyi, şişkinliyi varsa, əgər süd vəzidən ifrazat gəlirsə, bu xanımda olduğu kimi istənilən rəng olan ifrazat varsa, mütləq həkimə müraciət eləmək lazımdır. Çünki altında daha ciddi xəstəliklər də yata bilir. Və süd vəzidə dəridə çökmə varsa, içəriyə batma varsa, qızarıqlıq varsa, damarlanma varsa, qanama varsa, mammolog-onkologa müraciət eləmək lazımdır. Çünki
pasiyentlerin əksəriyyəti nə zaman həkimə müraciət eləmədə bunu bilmirlər və uzun müddətdə həkim nəzarətindən kənarda olurlar və gecikmiş mərhələdə müraciət eləyirlər. Mamoloq onkoloq deyir, yəni sizə müraciət etmək lazımdır. Bəli, mamoloq süd vəziyinə məşğul olan həkimə deyirlər. Bəli. Və süd vəzi xərçəngi, fibroadenoması, kistası, mastopatiyası olan xanımlar, axar daxili papilloması olan və sadaladığım şikayəti olan xanımlar müraciət eləyə bilərlər. Həmçində bəylərdə də döş vəzdə problemlər ola bilər, bu ginekomastiyada da ola bilər, döş vəzdə yara ola bilər, şişkinlik ola bilər, onlar müraciət eləyə bilərlər. Və süd vəzdə bütün növ əməliyyatları edirəm. Bu əməliyyatlar nədir? Süd vəzinin estetik və rekonstruktiv əməliyyatları, kiçiltmə, böyütmə və onkoloji xəstəlik süd vəzi xərçəngi səbəbilə süd vəzi qoruyucu, yəni orqan qoruyucu əməliyyatlar edirəm. Bunlar müasir orqan qoruyucu əməliyyatlardır. Bu implantlar eləyən qadınlar mütləq gəlsinlər, özləri yoxlasınlar. Mütləq şəkildə implant qoyduran estetik... Nə qədər xəstəlik ortaya çıxır. Ona görə də implant etmək istəyənlər birinci gəlsinlər mamoloq, onkoloqun yanına, o bir baxış keçirsin, ondan sonra buyurun. Nəyə görə? İmplant özü süd vəzi xərçəngi yaratdığı ilə bağlı fakt yoxdur. Ancaq əgər implant qoydururlarsa, bir neçə orada ola bilər ki, hər hansı bir düyüm var, bu nəzarətsiz qalır və müəyyən müddətdən sonra xərçəngin başlanğıc mərhələsi olur və müəyyən müddətdən sonra xəstəlik irəliləyə bilir. Ona görə də süd vəzi kisiltmə eləyən, böyütmə eləyən, yəni implant qoydurmaq istəyən xanımlar mamoloq, onkoloq müayinəsindən keçməyi unutmasınlar. Bir, bəli, elanım var. Mənim 3 fevral tarixində mən Salyan şəhəri Aran klinikasında olacam. 10 fevral tarixində isə mən Quba şəhəri Medias klinikasında olacam. Süd vəzi ilə bağlı həm şikayət olan, həm də sadəcə olaraq xəstəliyi vaxtında aşkar eləmək istəyən xanımlar. Xəstəliyi, necə deyim, olmadan müəyyən müalicələr var ki, onları eləməklə süd vəzinin xəstəliklərini, yəni onkoloji xəstəliyi əmələ gəlmənin qarşısını almaq olur. Ona görə də vaxtında müayinə olunmaq, həkim müayinəsindən keçmək önəmlidir. Yəni, buyurun, müraciət eləyə bilərlər bu tarixlərdə. Telefonu yazın, zəhmət olmasa, İndirə xanım, bizim dəyərli doktorumuzun, peşəkar doktorumuzun nömrəsini yazın. 055-862-27-62 055-862-27-62 İndirə Səfərova, tanınmışların həkimi, xalq artistlərinin həkimi. Əməkdar artistlərin həkimi, gözəl. Və o cümlədən də Sadə xanımların ümid yeri. Götür mikrofonu, bu çıxatda istidə salmışsan o şeyi boğazı, nədir, üzvə. Hə? Deyə, nə olub ki? Salamlayıram sizə, hər kəsə. Yox, şikayətim var, nədir ki, onu salmışsan üzvə? Məcbur qorxursan insanlardan. Kimdən qorxuram, qorxu deyil. Sadəcə istəmirəm problemi olsun özümə. İstəmirəm problemi yaşayayım yəni. Hansı insanlardan qorxuram? Nə problem yaşayırsan? Cəmat çıxıb deyək, yanında o boyda ziyalı, o boyda. Dünya şöhrətli adamdır, hamı tanıyacaq, nəyə lazım? Qoy qalsın, qoy qalsın. Sizdən xahiş edirəm, ekspertsiniz, sizə hörmətim var. Amma siz burada məni danlaya bilmərsiniz, nə də əski söz deyə bilmərsiniz. Siz bağışla, mənə bağaca boyundan gəlib burada meydan oxuyursan, mən niyə danışa bilmirəm? Niyə ötürürsən bunu? Mən, Elgiz mənim bir şey qapı hər kəsin izini açıb. Qap yaxşı da, niyə ötürürsən onu yaxşı? Niyə ötürürsən? Özüm istəyirəm, rəyim istəyir ötmüşəm. Nətə özün istəyirsən? Necə yəni, mənim ixtiyarım kimi, sahibim kimi də özüm deyiləm. Sən istəyirsən, onda bura yavaşca dur ayağa çıx get. Mən sizin yanınıza gəlməm. Bəli, sən səhv salırsan. Mən sizin yanınıza gəlməm. Sən böyük səhv salırsan. Gəlirsən, qışqırırsan, bağırırsan, cəmatın üstündə. Cəmatın üstündə qışqırmıyor, siz kimi başqa ekspertlər də var. Düz deyə, bir axı yox, gəlmirsən bura kimi. Sən gəlmirsən, düz ortaya kimi gəlmirsən, qırağa çatanı deyəsən, yox, ayağımı qoysan, hoppanım düşəcəyim oradan aşağı. O, sağa ilgiz də verirdi mənə, mən də onun cavabını verir. Cəmatı qolunla tutat, mənə üçün misal göstərmə. Arxalı göstər, çünki arxadan səni göstərir də qabağa. Aydındır. Demək, çox sağ olun, Əlbəy. Demək, nə məsələdir? Ey güzlə, mən ikinci qrup əlləm, himayəmdə bir uşağım var, özüm kirayə yaşayıram. Elə bir ki, mən hara gedirəm, üç yeri işləyə bilmirəm də, sağlamlıq kağızı istəyirlər. Ona əla qədər heç bir yeri... Bunu da var, sən üzvü bağlıysan. Bunu elə sənin şikayətin? Yox, yəni başqa bir sözüm də var yəni. Başqa nə? Başqa, yəni maddi vəziyyətim çətin olduğuna görə iş istəyirəm. Burada nə var deyəndə olmur da... Ərin hardadır? Yoldaşım yoxdur, uşaq mənim yanımda, oğlum var bir dənə. Bir dənə oğlum var? Atalı qravasının atan adı yazılır. Bəli, bəli. Və haradadır kişi? Yox, olmaz axı, mən əlillərin ümumi xəstəyəm.
vermirlər də, olmur axı sağlamlıq kağızı necə verirsinlər? Yox, poliklinika verməlisən ha. Hə, xəstəsizsə o başqa məsələ. Ümumi xəstəlik, ümumi. Ümumi xəstəlik, yəni ümumi xəstəlik, vəsiqəm də var, əlillik vəsiqəm. Nədir ki öyle? Sən 2012-ci ildə qeyri-rəsmi ailə qurmusan? Bəli, qeyri-rəsmi. Kişinin arvadı var idi. Bəli, var idi. Hə, kişinin arvadı, ona görə üzün güclədir də. Öz yaxınlığını eləmirlər. Çünki bağışla mənə. Gəlir, bax, bir bacı boyuyla, amma dam qolusu toyu var. Sən kimsən? Mən əvvəl burada oturmuşam. Ekspertizəyə mənə dəvət edirlər. Bu bir. İkinci də ki, sənin kimi adamın qabağında otur. Əyləş. Aylan bəz, əsəbləşməyin, gəlin əyləşin. Oo. Bax, gedin. Əsəbləşdirdin kişini. Yox, mən sənə sual verirəm ki, deyirəm ki, üzü bəs niyə gizlədirsən, deyirsən ki, belədir. Demək ki, çox böyük problem var imiş də. Üzümü gizlətməkdə böyük problemi var imiş. Bu, balaca iş deyil. Bax, bu, burada ziyalı qadın, gözəl insan. Onu da sənin kimi biri apardı, xaxın ailəli, evli, uşağı olan bir kişini apardı, saldı evə. Amma o ərin əyağını vermir, səndən fərqli olaraq. Deyir ki, kişidə taqsir yoxdur. Elə ona görə də əzizim, ağlaya-ağlaya qalmışsan. Kişidə niyə taqsir yoxdur? Elə bütün taqsirlər kişidə döyür. Bətər olur. Deyirəm, necə bəxtlər də gətirir, başqa fikir ver ha. Qoyub bunu çıxıb gedib, özündən 15 yaş kişi. İndi siz deyirsiniz bunu, mən sizin dediyinizə görə bunu deyirəm, Nurcidə xanım. Amma 15 yaş özündən kiçik gedib bir qadınla alır qadını, iki uşağı ola-ola. Hə? Mikrofon ver sənə. O kişini öldürəcəyini kişi qorxusuna götür. Kişi günahı yoxdur. Yox, yoxdur. Necə yoxdur, sizi qoyub qaçıb gedir? Ay, qoyub ailəsi uşağı gedir. Kişini elə bir şeydə... Mikrofona dalır. Onun beyni ilə fırlayır ki, elə bir aparat var, qarşıdan sağlar. Hə, fırlayır da, ha, beyni fırlayır, ay, sağ ol. Olmaq istəyən düşüncədə olan adamı necə apara bilərlər? Günah kişidə yoxdur. Ooo, yenə deyirik, günah kişidə yoxdur. Niyə kişidə yoxdur? Çünki adamın, mən öyle adamdır ki, o adamla dünyada yoxdur. Ona əlçi qoyub qəsir. Bir dəqiqədə belə dur, belə bax sən düşə qabırdasan. Bir dəqiqə doktor nəsəsi. Onda hələ bir nəsə var ya, belə milləti qırır. Bilirsə, öldürürlər, 15 il, 20 il verir, bu adam qəbirsanı sarı keyfindən də gəlir. Ay, Nuridə xanım, 21-ci əsrdir. Ay, Nuridə xanım, 21-ci əsrdir, nağıl danışmayın, sizə Allah. Mən Allah deyirəm mən. İlgin insana, mən hər şeyi görənim. Kimlə nə olur, deyir Nuridədən sorsun. Mən elə bətdən sorum. Vəziyyətini düzətməkdən ötürür. Mən dündün danışıram, o an deyirəm. O aparatdan dündü çatmaq lazım. Bir dəqiqə gözlə, doktor. Nə aparatlar var, nələr eləyirlər. Bir dəqiqədə qəbrə yıxırlar. Yolla getdiyi yerdə öldürür, qəbrə salır. Ola bilər, bəlkə də onu deyir. Bəlkə onu demək istəyir. Sizdə kamera var evdə, kamera. Yox, mən qoymamışam da. Niyə? Nə bilim, kamera qoymamışam. Bak, indi necə dolanırsınız siz, necə dolanır, nə yiyirsiniz, nə içirsiniz? Heç nə yemirik, niyə? Yemə pişirmirəm, çünki içində zəhər atır. Aaaa! Onu yiyən kim zəhər yiyir. Yazıq evdəki uşaqlar. Bəs evladlarınız ona görə xəstə düşüb də, siz yemək pişirmirsiniz. Kendindən tüstü çıxır xaladenikdə. Nə? Xaladenikdə tüstü çıxar da. Xaladenikdə çıxır, o tüstüdən də öldü, xaladenikdə tüstü yoxdur. Xaladenik açanda görsən, belə tüstü kimdə çıxır. Yox, o deyil, ayrıdır. Bən nədir? Görürəm ki, tüstünü bıraxdı belə, iyi var impresnidə. İyi hiss eləyən kim bilirəm tüstü bıraxıb evə. Evə, amma bir də hazırlaşıram ki, nə görəm, belə tüsünü buraq gəlir. Yax, sakitləşin. Tüsü biraz getdi. Sakitləşin. O gün mənə danışır, deyə qapını açıram deyə. Açanda deyə, o adamı vurur deyə. Hə, elə də olur, Nurcə xanım. Toklarla bizi, hər yerdən gəldilər. Bunun demək şikayətində o məsələ var ki, bu qadın kişidən bir 15-20 yaş kiçik olub, bunun həyat yoldaşında. Müəyyən vasitə, nə ola bilər ki, xanım, indi mən bilmirəm, bu kişi gedəndən sonra xəstələnib, ya elə kişi bununla bir yerdə olanda artıq. Yox, olanda xəstələnməz, gedəndən sonra xəstələnib. Hiss olunur ki, bu ərini çox sevir. Çox sevir, görsə ayağını vermirəm. Çünki mən o bir dəfə mənə pis eləməyibdir. O qapıdan gedir. Daha bu boyda pisliyim olar, 20 ildə atıb gedib başqa bir qadının yanına. Ona görə ki,
dəqiq. Qadın deyib, sən geçsən həmin dəqiqə. Bir neçə adama deyib ki, o... Qonşu bəsdir. İndi qonşunu qaralayıb. Qonşunu qaralamıram. Qonşu da arxayın da ona deyir, ad. Şimdi saxlamışam, qorxmayın. Öldürün onları, evləsin. Aydındır. Demək, mikrofonu verin Nurda xanım, Arzu xanımın. Mən ona görə gəlmişəm ki, mən əl çəksin, mən öldürüm. Hə, yaxşı, narahat olma. Gedib o qadını da tapacaq. Əlimi də tapacaq, hamısını aydınlaşdıracaq. Narahat olma. Salam, Nazlı xanım. Buyurun. Nurda xanım, sakitləşin. Buyurun, eşidirik sizi. Hamınızı salamlayıram. Mən gəlmişəm allergiyaya görə. Hə, allergiya. Çox koronadan sonra tutdu məndə. Çox bədənim cirkən o dalı yarı, bədən o çox pis, çox da görüntüdə, həm də ki, məni çox incidir. Qaşını? Hə, o tutanda elə o qədər qaşınma verir ki. Boğazdan tutur sizi? Boğazdan da tutur, libo yerdən, hər yerdən olur. Ayağınızda, əllərinizdə olur. Hər yerdən olur, hər yerdən. Bir şəkil saç dərsim, saçma qədər. Bu sizə koronadan sonra yarandı sizə? Bəli, pneumoniyadan sonra ucu başladı, elə qaşınma ki. Pneumoniyada oldu siz? Hə, oldum. O koronadan sonra pneumoniya oldum. Ondan sonra da belə bir şey oldu. Böyük ehtimalla dərmanlardan sonra olub bunda. O dərman bunun da ola bilər. Demək, xanımda bu reklam arası biz danışdıq. Övrə xəstəliyidir. Övrə nə deməkdir? Dəridə gicitkan dalaması kimi. Gəl, zəhmət olmasa doktor. Çox dəyərli doktor. Bizim verilişimizdə hamısı dəyərli, hamısı peşəkardır. Amma bizim, yəni ki, bu həkimimiz də hansı ki, allergiyadan əziyyət çəkən insanları qəbul edir. Gülnar Quliyeva Türkiyədə ixtisaslaşıb, allergoloqdur, asma və allergiya həkimidir, Ankara Universiteti Tıbb Fakültəsi allerji və immunoloji bölümünün yetirməsidir. Bir sıra yerli və beynəlxalq kongreslərin, simpoziumların iştirakçısıdır. Avropa Allergoloqlar və İmmunoloqlar Cəmiyyətinin üzvüdür doktorumuz Gülnar xanım. Və çox peşəkar, çox dəyərli həkimdir. Maşallah. Xəstələr də ki, çoxdur. Bilirəm, xəstələriniz çoxdur, sizə müraciət edən insanlar da çoxdur. Hələ ondan narazı qalan xəstə olmuyor. Bax, baxın, görürsünüz, bu həkimin nə qədər peşəkar həkim kimi ölkəmizdə ad çıxarmağından xəbər verir. Gəncə qəbulumuzdur. Maşallah. Bəli, bu gəncə qəbuludur. Hə. Demək ki, bu övrə xəstəliyidir. Bəli, bu övrə xəstəliyidir. Demək, çox vaxt pasiyentlərimizin birinci dediyi sual bu olur ki, doktor, mən bu vaxta qədər allergiyam olmayıb, axı, irsiyyətdə bizdə yoxdur, axı. Bəli. Demək, müəyyən yaşa qədər allergiyanın olmaması olmayacaq mənasını vermir. Allergiyanın yaşı yoxdur. Doğulandan ta ölümə qədər bütün yaş qrupunda allergiya yarana bilər. Düzdür, allergiya xəstəlikləri və asmanı biz ən çox görürük irsi olaraq asmaya və allergiyaya meyilli olan kəslərdə, yəni irsiyyətində olanlarda. Amma hal-hazırda dünyamız elə dəyişib ki, bizim modern həyatımız genlərimiz üzərində o qədər təsir göstərib ki, artıq genetikada olmadan belə allergiya yarana bilər. Demək, xanımda övrə xəstəliyidir. Bəli, bu virus infeksiyasının fonunda yarana bilər. Qripdən, soyuq dəymədən, zökəmdən, hər hansı bir infeksiyon prosesindən sonra yarana bilər. Qəbul olunan dərmanlar fonunda, stres fonunda və əksər hallarda çox vaxt xəstələrimiz bu xəstəliyin müalicəsində həkim təyinatı olmadan uzun aylar, illər ərzində allergiya dərmanları içə-içə gəlirlər. Demək, bu xəstəliyin iki növü var. Xəstəliyin adı övrə xəstəliyidir, gicitkan dalaması şəklində qızartılı səpkilərlə özünü göstərir və bu xəstəliyin iki növü var. Bədən tam sağlam bədəndir, altında heç bir xəstəlik yoxdur, sadəcə allergiya gedir və bu xəstəliyin altında hər hansı bir xəstəlik olaraqdan özünü göstərən bir xəstəlik var. Yəni, bu zoba bağlı ola bilər, şəkərli diabetə, bədəndə gedən onkoloji problemlərə, revmatizmal xəstəliklərə, hepatit infeksiyalarına, yəni xəstəlik fonunda belə yarana bilər. Ona görə xanımda hansı növüdür demək, görüntü olaraq çətindir. Sabah inşallah bizim asma allergiya mərkəzinə müraciət eləsin. Bütün testlərdən keçirəcəyik, bu bir xəstəliyə bağlıdır, yoxsa sadəcə allergiyadır, qida allergiyasına bağlıdır mı, yoxsa yox. Bunu araşdırıb, inşallah müalicəni eləyəcəyik növbəti həftələrdə də. İnşallah, sizi deyib. Allergiyanı əziyyət çəkəndən studiyamıza müraciət eləyin. İndi həkimin nömrəsini yazın. 055-609-25-59 055-609-25-59 Və rayonlara gedəcəyik, doktor. Rayonlara gedəcəyik.
Demek hansı xəstəliklərlə məşğul oluruq, o haqda qısaca məlumat vermək istəyirəm. Demek bizim mərkəzimizdə 3 yaş və üzəri uşaqlarda və böyüklərdə allergik rinit, yəni burundan nəfəs almanın çətinləşməsi, qripə bənzər hallar, səhər tezdən yerindən duranda qrip kimi oyanma, burunda, damaqda, gözdə olan qaşınmalar, iylərə, qoxulara qarşı olan həssaslıq, bronxial asma, sinədə xırıltı, xışıltı, təng nəfəslik, boğulma tutmaları varsa, xüsusən uşaqlarda hərəkət vaxtı, qaçanda, oynayanda, güləndə, ağlayanda öskürəklər ortaya çıxırsa, qrip soyuqdəymi olanda sinədə xırıltı, xışıltı, fit səsi ortaya çıxırsa, övrə xəstəliyi, atopik dermatit, dərman allergiyası, qida allergiyası, bir sözlə bütün növ allergi xəstəliklərin müayinə və müalicəsi bizim mərkəzdə tam protokollar əsasında, yəni beynəlxalq təcrübələrə əsaslanan dünya səviyyəsində necə müalicələr gedirsə, biz də həmin müalicələri tətbiq edirik. Çox gözəl, var olasınız doktor. Çox sualınız var? Aha, buyurun. İnşallah qəbul edir Nazlı xanım sizi. Yaxşı olacaq hər şey. Allergiyə əziyyət çəkənlər, aksiyamızda iştirak etmək istəyənlər, qaynar xəttimizə yazın və özünüzdə doktora müraciət edə bilərsiniz. O ər-arvad gəlibləri, onları çağır. Gəlin görək bu ər-arvadında. O maskalı qaçdı. Hə, o qaçdı. Gördü ki, artıq qətər qaçdı. Maskalı. Anar bəy qaçdı. Ev yıxan. Ailə dağdan, əri olan qadınların gözünü yaşlı qoyan, ailəli kişiləri yoldan çıxardıb, gətirib, nətər deyərlər, onu evə salıb, ondan bir uşaq doğub, ömrün axırı kimi o ailələri şantaj eləyən qadınlara, hə, onlara ar olsun, ar olsun. Onun da mənə deyəcəkdir, ömrü boyunca maskada gəzəcək. Çünki onun... Cavadan qorxur. Getdi o, yoxsa buradadır. Göt bizə tükkətin olmaz, üzünü hamı görsün. Tanısınlar. Neyse, anam mənim yüzsün gözünüzə yaşayın. Hələ qadınların üzünü. Düz dünya doldu kişinin. Vacib gedib evli kişiləri yoldan çıxardasınız. Hə? Ay, zəlil olmuşlar. Bir cürdə oyun qururları. Bilirsiniz nə oyun qururlar? Mən çox üzr istəyirəm. Kişinin özündə də demək canında var da getmək ki. Canında var, bütün kişilərin canında nəsə olur. Bəli. Amma sən axı qadınsan. Sən gələk özümə hörmət qoyasan. İndi onlar yəqin iki seyin ağıldı. Sən gələk özümə dəyər qoyasan. Sən baxırsan ki, bu kişi evlidir, iki uşağı var, yoldaşı var, ailəsi var. O kişi elə öz iki uşağına hörmət qoysaydı, heç qaçıb getməzdi onu ya. Şantaj eləyər, nə bunlar? Çoxsu şantajla saxlayır. Öz kişilərini möhkəm əlinizdə saxlayır, sonra şikayətlənməyin. Bir kişi bir ailədən qaçıb gedirsə bir xanımdan, o qadında da günah var. O da bəhanədir. Xeyr. Bəhanədir. Qadında da günah var. Sən qadın olaraq o kişini nə cürsə saxlamalısın. Aydın xan, mən buraya tər təmiz alırsınız. Bütün sirləri açırsınız. Tər təmiz. Bütün bu xanım kimi hər nazına oynayırsınız. Bilməksə olmalıdır. Mikrofon ver, mikrofon. Kişinin bir albisi olmalıdır ki, qadınla bir albisi olmalıdır. Necə? Getmək istəyən kişi gedir. Yeməkli yoxdur. Deməli, siz onu saxlaya bilmişsiniz, o da gedir. Mikrofon yaxın tut. Mikrofon yaxın tut. Gündək deyirdim, dəyişdirdim. Sabah dəyişərəm, deyirəm, yox. Gündək dəyişərsən. O kişilə hamı bilir ki, o mənə necə saxlamışam. Elə sizin ən böyük səhviniz olur ki, başına da eləməli, qorasın bir dəqiqə. Biz 09 alanda tələ çıxmışdı. Getdir rayona, biz Qarabağlıyıq. Anam Şalıdır, ağam, bəy hamısı. Getdi ora, mənim qaynım var, qaynım. O eyni başı maşınlar vardı, nə gündə olur da, pis bir gibi, arvat baxa bilmir. Mən qaynım anasına deyib ki, qaynənəmə, hə, bax, indi qara maşını alıb, indi qaranın əyinin başını görərsən nə gündədir. Qaynənəm də deyib ki, rəhmətli, o nurudədirsə, qara elə həmin qaradır. Atamın gölü, gedin sorsun hər yerdən, görün məndən ötəri nələr eləyirlər, ağlayırlar amısı ki, Nurda, sən getdin, biz öldürük. Baldızlarım sən gelir, Nurda, səndən yeməklərini istəyirik. Nuridə xanım, sizi kimi xanımlar, mən bir neçə xanım tanıyıram. Kişiyə aşırı sevgi verəndə o kişi axırda son nəticədə belə eləyir. Amma mən inanmıram Nuridə xanıma. Mən Nuridə xanıma inanmıram. Çünki bir insan özünə yaxşı baxanda, özü yaxşı deyiləndə kişisinə vaxtı olmur. Bir insan necə olar? Nə danışır? Kişisinə danışır. Qadın özünə baxmalı yolda. Mən hamısı tanımış ailə olmuş. Bir tanımış ailə, məşhur ailə. Heç bir kişi ona öz anası kimi baxan qadından qaça bilməz. Mümkün deyil. Ola bilər ki, yanından bir münasibəti olsa, amma o ailədən, o ocaqdan qaça bilməz. Nə danışır? O nəsin kökü saxlamışam, eyməm. Aydındır, Nuridə xanım, mikrofon verin. Gəlin, siz gəlin,
Salam, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Gəlin bura, buyurun. Maşallah, xoş gəlirlər. Valla inanım çox böyük oldu həkimizə, Allah hamd olsun. İki il gəzə bilmirdim. İki həkim dəyişmişəm, üçüncü bu həkimimiz olub. Xeyri də bax budur. Güzel doktor. Gəzməm, Quran haqqı. Gələndə gəzə bilmirəm. Deyə bilərəm ki, valla, tərifləmirəm, Belgis müəllim, tərifləmirəm. Həqiqətən nömrə verdim. Allah sizə razı olsun, ay arzu xanım. İndi rahat gəzirsən, elə. Haşan rəqs eləyirik səni. Çox sağ ol, Arzu xanım. Arzu xanım oynaq problemindən əziyyət çəkirdik. Bu çana oynağın yeyilməsi, avaskular nekroz, kök üzəri eləmişik, 2 il keçib üzərdən, maşallah. Köməkçi vasitədən istifadə eləmədən bugün ayaqladı. Maşallah, maşallah. Təşəkkür edirəm ki, dəyər verib gəldiniz. Amma tez qaçdı bir, söz başa olsun. Söz soruşacaqdım səndən. Bir gəl görək bura da, təzdən bir də. Və sən bu boyda həkim əziyyət çəkib sağaldın. Zalim. Arzu xanımın timsalında bütün xəstələrə xahiş edirəm. Sağalanları, sağalanlardan çox üzr xahiş edirəm. Gəlin burada təşəkkür edin ki, insanlar görsünlər, görsünlər. Bəli, görsünlər ki, demək ki, sədə də kişi qaçıb. Allah əlməsiniz. Kişi də yerində də özünüzə yerinir. Şükür, şükür. Bana möhkəm yapmış. Bəzi arvadlar var. Görsən ki, o ailəli qadınların evini, çırağını söndürürlər, uğrayırlar o kişiləri, aparırlar. Allah uzaq eləsin, o bizə deyil. Mən dərdim bir dənə idi, gəzə bilmirdim. Hə, o da düzəldi, hər şey yaxşıdır. Bir dənə dərdim vardı, o da düzəldim. Amma inamım yox idi, həqiqətən, həqiqətən inamım oldu. Neçə uşağım var? İki, bir oğlan, bir qız. Allah saxlasın. Nəsələ sahibisiniz? Özüm çörək pişirəm, pəndirçi. Ay, Allah, mən gözəl. Əla, əla, əla. Çörək pişirəm, pəndirəm, çörək pişirəm. Çox sağ ol. Gələndə iki Şor çəkərdik, içində arasında yiyərdik, hə? Dal demiş. Allah var eləsin, siz çox məmnun olduq. Çox sağ olun. Vüsal da Allah can sağlığı versin. Amma mən sizə bir söz deyim. Vüsal doktora həqiqətən, ümumiyyətlə bizim bütün doktorlarımız mükəmməldir. Amma Vüsal doktora o qədər, yəni ki, insanlar məndən də soruşurlar, göndərəndə o qədər inanırlar və təcrübə də bax burada göstərəm. Sümük də bu. Gittim dediler, ay kesecekler, ay demir geçirtecekler, Allah hakkı öyle korkurdum ki. Ben ama buna inanmırdım ki benim kızım böyle düzelsin. Netice Allah mükemmel. Allah, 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 buyurun. Tez olmuşam, ben çoktan olmamışam. Onun yakışı tez olmuşam. İnşallah. Tez gördüm. Hə, çox gözəl. Allah sizi var eləsin. Çox sağ olun. Vüsal adı Allah can sağlığı versin doktorunuza. Siz sağ olun, əzim təşəkkürüm gəldiyiniz. Çox sağ olun. Bax, amma bu kişi, gör, neçə ildə evlisiniz? 12 ildə evli. 12 ildə evlidirlər. Başqası olsaydı, atıb qaçıb, çıxıb gedərdi də. Uşaq yoxdur, hə? Amma qaçmayıb. Heç ağlını keçirirdi qaçmaq. Xeyr, xeyr, uşağımız olmasa da, hələ bundan bir yana bir ömür hələ yenə də bir yerdə olacaq. Qaçırlar da, kişi üçün daha vacibdir evlat. Bəzilər bunu başa düşmür, bəzi qadınlar bunu anlamır. Kişi üçün evlat çox vacibdir. O bayaqki kişilər də var idi də, gördünüz o qadınla necə o ayaqları işləməyən qadının əri. Bax, o cür kişilərimiz də var. Nümunə olaraq, bax, bu cür insanlar. Əksəriyyət elədi. Qohumsuz? Bir kətdə yaşayırıq. Yox, qohum deyil. Bir kətdə yaşayırıq. Özünü bəyəndin. Allah xoşbaxt eləsin. Allah kömək. Özün maşallah, ağ oğlası. Körlü səmək göyçək olar. Qara kişmişi cibə tökərlər. Demək, 14 ildir sizin uşağımız olmur. Qaynılır sən incitmir, başıma qalxışız elə bir düzündür. Yox, yox. Amma belə qoğuşlar, arvadlar danışır da, cavan gəlirlər. Vecim almıram onlar danışanda. Salam, nə danışırlar? Yəni, deyirlər 12 ildə evlisən. Var, hər yerdə, hər yerin ifritəsi var. 12 ildə evlisən, niyə saxlayırsan, amma ki, mən bir ömür olmanı deyirəm. Keçib gedən təhlə eləyənlər, az bunu niyə saxlayırlar? Evlad olsa da, olmasa da, verən də Allahdır, alan da Allahdır. Bu, belə insanlar həm ailəyə, həm yoldaşına, həm vətənə sadaqətlidirlər. Bunlar həmişə belə olurlar. Biz baxırıq, gəlir yanına, arvadına deyək, ölürəm, sevirəm. Yalandır, inanma vicdan haqqı. Çünki evlərində bunlar heç vaxtı demirlər ki, biz uşağa görə evlənirik. Bunlar deyirlər ki, bir-birini sevirik. Bax, söhbət bundan gəlir. Amma bəziləri bir uşaq olmadı, olurlar düşmən. Çox qəribədir. Bunların sədaqət də böyükdür, gizmərim. İnan vicdan haqqı, sabah İraqda müharibə başlasa, mən gedib çoğun dibində gizlərəm. Amma bu əlində avtomat gedib düz qabaqdan yanar. Ay Allah, hə. Onda biz bunlar qeydiyyata alaq, sizi qeydiyyata aldıq inşallah, həkimlərimiz gəlsin inşallah. Allah can sağ olun. Sizin üçün xahiş eləyəcək biz onlardan. Və Elnurdan gözəl bir mahnı gəlir. Biz bugünkü işimizi yekunlaşdırırız, sabah inşallah eyni vaxtda görüşəcəyik.